Hörmətli həmkarlar, xoş gördük. Bugün yenə Medical Media İnternet TV-nin yardımı ilə proktoloji xəstəliklərin müalicə, müayinə, diagnostika haqqında ətraflı məlumat vermək üçün efirdəyik. Bunun üçün həmkarlarımızı biz dəvət eləmişik. İlkin olaraq perinal fistulların müalicə taktikası mövzusunda Azərbaycan Tibb Universitetinin 1-ci cərrah xəstəlik fakültəsinin professoru Tibb bölmə doktoru Eldar Əliyev məlumat verəcəkdir. Bildiyimiz kimi, perianal fistulalar ən çox rast gəlinən və lakin bəzi xəstələrin utanması, sosial sahədə bir qədər məlumat verməsi çətinlik çəkdiyinə görə onların çox ağır fəsadları ola bilər. Yəni, bunların aradan qalxızması üçün biz Eldar müəllimdən xahiş eləmişik bu haqda məlumat verəcək. İkinci mövzumuz bugün aktual problemlərdən biri olan qəbizlik barəsində məlumatı tibb üzrə fəlsəfə doktoru, ikinci cərrah xəstəliklər kafedrasının assistenti Rauf Qasımov məlumatlandıracaq. Və üçüncü mövzu bu günləri mən deyərdim ki, ən aktual problem olan və yayılmış bir xəstəlik olan və cavanlaşan bir xəstəlik qeyri-spesifik oral kolit. Bunun haqqında isə tibb üzrə fəlsəfə doktoru, Topçubaşov adına Elmi Cərrahiyyə Mərkəzinin böyük elm işçisi Bəhruz Musayev məlumat verəcəkdir. Eldar müəllim, buyurun, sizin dinləyirik. Çox sağ olun, mən hər kəsi salamlayıram. Perianal fistullar, mən deyərdim ki, günümüzdə bizim Respublikamızda ən çox yayılan proktoloji xəstəliklərin içərisindədir. Sıralamada 4-cü yerdədir. Mən deyərdim, bəzən olur ki, hətta 3-cü yerə belə çıxa bilir. Mövzu aktualdır. Yəni, bu mənada ki, rast gəlmə tezliyi göründüyü kimi çoxdur. Eyni zamanda müalicə məsələlərində çətinliklərimiz var və nəticədə bəzən xəstəlikləri ağır əzablara düçar edir, onları sosial həyatdan ayıra bilir. O baxımdan bu xəstəlik mühüm əhəmiyyət kəsb edir. Əgər fikir versək, bu xəstəliyin müalicə məsələlərində sonra ağırlaşmalar vermə baxımından böyük fəsadları üzə çıxır, xüsusilə onun cərrahi müalicəsindən sonra. Bir böyük hallarda yaranın irinlənməsi 10-13% hallarda rast gəlinir. Daha çox residivlərin olması, bu residivlər müalicədən erkən dövrdə bəzən az rast gəlinə bilir, bir aldadıcı faktor kimi olur, amma uzun dönəm, uzaq dövrdə biz bunu yoxlasaq, görərik ki, residiv 30%, 40% bəlkə də çox ola bilir. Ən ağrılı nöqtə ağırlaşmaların içərisində anal inkontinensiyadır, anal çatmazlıqdır. Bu, mən deyərdim ki, fistulun özündən də ağır vəziyyətdir. Bu da az rast gəlinmir. 4,5%, 33% arasında rast gəlinir. Və anal inkontinensiyanın bir neçə dərəcəsi vardır. Onlardan ən yüngül dərəcə qazları saxlaya bilməmək, ikinci dərəcədə duru nəcisi saxlaya bilməmək və ağır hallarda isə nəcis kütlələrini saxlaya bilməmək kimi ağırlaşmalar rast gəlinə bilər. Sonra biz qeyd edəcəyik bu xəstəliyin müalicəsində. Deməli, yenə də irinli bir prosesin, fistula yolunun ləğvi ikinci sırada qarşımızda dayanır sfinkter qoruyucu əməliyyat aparmaq, yəni sfinkterin tamlığının pozulmaması şərti ilə əməliyyatımızı icra etmək. Və bu iki şərtləri nəzərdə tutaraq çoxlu sayda müalicə üsullarımız var. Bunlar haqqında növbəti slaylarda qeyd edəcəyik. Fistula biz baxırıq anal kanalla perianal dəri arasında olan bir yol kimi. İlkin ocaq kimi bu xəstəliyin patogenezində dianır kriptoglandulyar mənşə qəbul edirik, yəni vəzlər. Bu vəzlər anal kriplərə açılır, o vəzlərin axacaqları. Özləri isə yerləşir seyli qirşaltı nahiyyədə, daha çox daxili sfinkter nahiyyəsində, çox az hallarda isə xarici və daxili sfinkterlər arası bölgədə yerləşirlər. Bunların sayları elə də çox deyil, 6-10
vəzdən ibarətdir ki, bunların da axacaqları anal kliplərə açılır və bunların xəstəliyin baş verməsində infeksiyanın bağırsaq mənfəzindən düz bağırsaqdan ətraf toxumaya keçməsində bu vəzlərin rolu, onların axacaqlarının tutulması rol oynayır. Axacaqları tutulduqdan sonra vəzidə durğunluq, infeksiyanın sirayət etməsi və həmin bölgədə deməli, ilkin bir ocaq kimi bir kişik də olsa bir abses əmələ gəlir. Bu abses deməli, lokalizasiyası ilkin ocaq mənbəni biz qəbul edirik intersfinkterik bölgə, xarici və daxili sfinkterlərin arasında. Bundan sonra həmin abses boşluğu, əgər bağırsaq mənfəzinə açıla bilərsə, yol açılarsa, onda ola bilsin ki, xəstə özü də bilmədən bu məsələlər sovuşsun. Ancaq çox vaxtı belə olmur. Və bu irinləmiş ki, abses ocağı həmin ətraf toxumalara açılır, yayılır və burada da özünə harada çox müqavimət yoxdur, həmin bölgələrə keçərək istənilən variantlarda yayıla bilir. Daha çox yayılır yuxarı aşağı, yəni distal proksimal istiqamətdə açıla bilir, sonra yanlara doğru yayılma mümkündür və bir də çox az rast gəlsə də çevrə boyunca da belə bir yayılım ola bilir. Bəzən bu çevrə boyunca yayılım olduqda sfinkterlər adası sahədə həqiqətən də bunları aşkar eləmək, onları tapmaq və düzgün müalicə taktikasını seçmək nisbətən çətinlik törədir. Yaxşı ki, son vaxtlar bizim əlimizdə maqnit rezonanslı tomografiya kimi müayinəmiz var. Əgər xəstəliyin mənbəyinə, əmələ gəlməsinə fikir versək, görərik ki, bu kriptoglandulyar mənşədən başqa digər xəstəliklərin də infeksiyanın düz bağırsaqdan ətraf toxumalara keçməsi mümkündür. Bunlarda iltihabı bağırsaq xəstəlikləri, bugün də onun haqqında danışılacaq, xoralı kolit və xüsusilə kron xəstəliyidir, sonra vərəm, bağırsaq vərəmi, rektum kalsinoması, radio şüa terapiyasından sonra, travmadan sonra. Bu saydığımız səbəblərdən də düz bağırsaqın selili qışlasının bariyer funksiyası pozula bilir və infeksiya paralikdən sahəyə keçir və uyğun olaraq irinlik, sonrasında isə fistul yolu formalaşır. Rast gəlməsi 10 min insandan birində ortalama rast gəlinə bilir. Uşaqlarda nadir görülür. Onu qeyd etmək lazımdır ki, biz bugün danışdığımız daha çox kriptoglandulyar mənşəli fistullara aid olacaq. Burada həmin o dediyimiz vəzlər uşaqlarda cinsi yetişkənliyə qədər yaxşı inkişaf etməmiş olur və buna görə də uşaqlarda fistulların olması nadir rast gəlinir, az rast gəlinir. Əgər biz belə uşaqlarda bir pedallar nahiyyədə bir defekt görəriksə və oradan da ilin gəlirsə, daha çox belə kriptoglandulyar fistula yox, dəridən keçən bir infeksiya, digər bir səbəblər haqqında fikirləşməliyik, axtarmalıyıq. Rast gəlmə tezliyi daha çox yaşla baxdıqda 20-60 yaş arası, ortalama 40 yaşı o ərəfədə daha çox rast gəlinir. Pik yaş göründüyü kimi 40 yaş təşkil edir. Kişilərdə qadınlara nisbətən çox rast gəlinir. Kişilərdə təxminən bir 4 dəfə, 4-ün birə nisbətindədir. Bunu da izah olunur, izah eləyə bilirik cinsi hormonlara görə. Kişi cinsi hormonlarının təsirindən vəzlərin həssaslığı infeksiya orada inkişaf etməsinə daha çox şərait yaratmış olur, belə qəbul olunur və qadınlarda isə nisbətən az rast gəlinir. Bu fistulların gedişatı düzgün başa düşmək, müalicə taktikasının seçilməsində mütləq anatomiya biz diqqət yetirməliyik və anal kanalın anatomiyasını çox yaxşı, dəqiq bilməliyik. Selili qışanın altında selik 6 qat, oradan isə daxili sfinkter. Əgər biz ən kəsiklə fikir versək, daxili sfinkter. Sfinkterin arası boşluq, onun ətrafında xarici sfinkter və ondan sonra isə pi toxuması gəlir. Bax, bu bölgələrdə fistulanın daxili dəliyindən keçən infeksiyanın istiqamətindən tutmuş, onun əlavə şaxələrinin yayılması, bu sfinkter aparatına, bu bölgə anatomiyasına münasibəti çox önəmli şərtdir və müalicənin də əsas
deməli, hissəsini təşkil edir. Yəni, sfinkter qoruyucu müalicəni aparmaq. Sfinkter sayı əzələ toxuması olduğuna görə bizdən asılı olmayaraq, yəni qeyri-iradidir, daim tonusda qala bilir. Anal kanalda düz basada anal kanalın təzyiqini saxlamada 70-75% hallarda daha doğrusu bu daxili sfinkterin daim tonusda olmasının hesabına olur. Xarici sfinkterlər isə eyni zolaq ləzələrdən təşkil olunur və iradidir, yəni bizdən asılıdır. İradi olduğuna görə də, yəni eyni zolaq ləzələ olduğuna görə də daim təqəllüsdə ola bilmir. Yəni uzaq başı bir neçə dəqiqə, 1-2 dəqiqə təqəllüsdə olur, sonradan isə yorulur və əzələlər boşalır. Məsələn, biz qolumuzu yan tərəfə açıb saxlasaq, 1-2 dəqiqədən sonra məcburuq ki, qolumuz yorulur və məcburuq ki, onu indirməyə. Amma bir yerdə bu iki, həm daxili, həm xarici sfinkterin bir yerdə işləməsi və sinir sistemi tərəfindən tənzimi, defekasiya aktını, eləcə də anal kanalın saxlayıcı funksiyasını çox müvəffəqiyyətlə yerinə yetirilir və normada belə öz gördükdə, ağır fiziki iş gördükdə, asqırdıqda belə qazların xaric olmasının qarşısını alır. Nəyən ki, hələ mən demirəm, duru və bərk nəşsin. Yəni, elə bir sistem olmuşdur ki, deməli, bunun mükəmməlliyi yerinə yetirilir. Yəni, diskoordinasiya olmasa, müvəffəqiyyətlə nəcis kontinansı saxlanmış olur. Bu qeyd elədiyimiz anatomik strukturlar, biz əməliyyat zamanında onları qeyd eləyəcəyik, mühüm əməliyyat kəsb edir. Fistulların təsnifatı haqqında bir neçə təsnifatlar var. Ən çox qəbul olunanı, yəni dünya miqyasında istifadə olunan Parks təsnifatıdır. Parks təsnifatına görə biz bunu 4 tipə ayırırıq. Birinci tipdə, deməli, kriplər səviyyəsində iç ağız deyək, daxili dəlik penetrasiya eləyir daxili sfinkteri, oradan isə xarici sfinkteri də keçmək şərti ilə dəriyə açıla bilir. Yəni, bu ən sadəsidir, intersfinkterik sayırıq bunu, sfinkterlərdən içəri. Bunun müalicə prinsipləri də daha rahatdır. İkinci tipdə transsfinkter fistuldur, adından da məlum olduğu kimi fistul yolu xarici sfinkterin əzələ kütləsindən keçir və sonra dəri səthinə açılır. Xarici sfinkterin münasibəti bizə daha çox önəmli olduğuna görə deməli, biz müayinə zamanı da xarici sfinkterin münasibətini aydınlaşdırmalıyıq. Əgər xarici sfinkterin kütləsindən aşağı 3 dəbirindən keçirsə, aşağı 30%-dən keçirsə, bunu alçaq, bəsit transsfinkter fistul saya bilirik və bu zaman həmin hissəni, yəni xarici sfinkterdə kəsə bilərik, onda biz başqa bir ağırlaşma ilə üzləşmirik. Amma ondan yuxarı, yəni yuxarıdakı 3-də 2-sindən və yaxud da belə deyək də, distal 3-də 1-dən çox əzələ kütləsi fistulanın içərisində qalarsa, onda biz onu sayırıq yuxarı transsfinkter və bu da aid olur mürəkkəb fistullara. Sonraki tip, üçüncü tip, supralivator tipdir. Yol xarici sfinkteri yuxarıdan əhatə edərək, yuxarıdan keçərək dəri səthinə açılır və dördüncü tipdə isə sfinkterlər qalır orta xətt üzrə və fistul yolu onları xaricdən keçərək, onları zədələməmək şərti ilə xaricdən keçərək düz bağırsaqla əlaqələnir. Bu dördüncü tip fistullar haqqında bəzi fikirlər var ki, bunlar ya iatrogen olur, ya düz bağırsaq xəstəliklərinin bir nəticəsi kimi ortaya çıxa bilir, əməliyyatdan sonra ola bilir. Yəni, həqiqi kriptoglandulyar tip fistullar kimi biz buna baxmırıq. Əgər ekstrasfinkter bir fistul olarsa, mütləq biz o qeyd elədiyimiz nüanslara diqqət etməliyik. Digər bir təsnifat isə Amerika Kolon və Rektal Cərrahiyyə Birliyinin təsnifatıdır. Burada sadəcə olaraq həmin müalicə taktikasının seçilməsi baxımından daha rahat praktik olması üçün sadə mürəkkəb tiplərə bölürük. Qeyd etdiyimiz kimi intersfinkterik tip
ve bir de xarici sfinkterin 30%'ına kadar olan aşağı transsfinkter fistulları bir sayrı sadə fistullar. Digər fistulları isə mürəkkəb fistullara aid edirik. Xüsusilə kadınlarda ön yarım dairənin fistulu, sonra recidiv təkrarlayan fistullar, anal inkontinensiyasından ağırlaşmış fistullar, iltihabı bağırsaq xəstəlikləri fonunda üzə çıxan fistullar, şüallanma fonunda üzə çıxan fistullar isə mürəkkəb fistullara aid edirik və onların müalicə və müdaxilə növlərində daha diqqətli olmaq tələb olunur. Bunlardan başqa patka sinflamasının təsnifatının bir modifikasiya olunmuş növü də var. Çünki xarici ədəbiyyatlarda da ən çox müalicə taktikasının seçilməsində onların alt tipləri, o saydığımız 4 tipin alt tipləri də qeyd olunur və onlara uyğun da müalicə taktikasında dəyişiklikləri olur. Deməli, fistulumuzun var xarici dəliyi, dəli səthində, var fistulanın özü və onun gedişatı və fistulanın daxili dəliyi, hansı ki anal kanalla onu əlaqələndirir. Bax, bu tiplərin araşdırılmasında, daxili dəliyin aşkarlanmasında qutsal qaydası vardır. Bu qutsal qaydasının mənası aşağıdakı kimidir. Əgər biz horizontal bir xəttlə anal həlqəni ortadan iki yerə böləriksə, bu zaman anal həmin o xəttdən yuxarıda yerləşən xarici dəlik varsa, ön yarım dairədə xarici dəlik varsa, bu zaman biz daxili dəliyi elə həmin istiqamətdə axtarmalıyıq, həmin istiqamətdə yerləşir. Əgər həmin üfüqi xəttdən aşağıda yerləşibsə, onda biz altı istiqamətində olan kriplərdə orta xəttdə axtarırıq və bu xarici dəliyin anal kənardan məsafəsinin də burada əhəmiyyəti var. Əgər anal kənardan 3 cm-ə qədərdirsə, bu dediyimiz fikirlər özün əksər vaxtı doğruldur. Yox, əgər 3 cm-dən çoxdursa, istər ön yarım dairədə, istər arxa yarım dairədə yerləşsin fistul xarici dəliyi, əksər vaxtlar deməli, 6 istiqamətində, yəni arxa divarda fistulanın daxili dəliyini axtarmalıyıq. Bu, göründüyü kimi bizə bir çox məlumatlar verir və biz əməliyyat zamanı bəzən olur ki, daxili dəliyi aşkar eləmək çətin olur və bu ilkin məlumatlara görə, bu qutsal qanuna görə biz onu daha çox harda axtarmağımıza kömək edir. Bu qanunun, bu qaydanın təxminən bir 50% hallarda özünü doğruldur. Bəzi ədəbiyyatlarda da biraz da çox qeyd olunur, 60% hallarda. Amma hər halda bunları da bilmək bizə köməklik göstərir ki, biz daxili dəliyi hansı nöqtədə axtaraq. Müayinə üsullarımız, bunlar haqqında çox geniş danışmayım, amma bu hər bir müayinənin özünün də mənası var, yəni əhəmiyyəti var. İstər bu xəstəlik olsun, digər xəstəliklər olsun, tənbəllik etmədən müayinələrin əksəriyyətin hansı ki vacib sayılır, hansı ki göstərişdir etmək lazımdır. Xüsusilə mən kliniki müayinədə fistul yolunu daxili dəliyə aşkar etmədə aparılan vərdişlərdən onların hamısını etmək lazım gələrsə zondla müayinədir, sonra rəngli məhlul müayinəsidir, bunları etmək. Bunlar bizə fistulun gediş haqqında məlumat verməlidir. Fistul əməliyyatından əvvəl bizim əlimizdə fistulanın xəritəsi olmalıdır. Yəni, biz dəqiq bilməliyik ki, xarici dəlikdən başlayan fistul yolu haradan keçir, əzəllərə münasibəti və daxili dəliyə qanal kanala hansı istiqamətdə açılır. Eyni zamanda da əlavə şaxələrin, əlavə yolların olması da çox önəm təşkil edir. Əgər biz onları əvvəlcədən bilməsək, bəzən isə əməliyyat zamanlarda onlara fikir verməliyik, onları axtarmalıq və bu zaman həmin qalmış ciblər, əlavə yollar residivin səbəbi olacaqdır və yenidən fistula residiv verəcəkdir. Mütləq anoskopiya, rektoskopiya, fibrokolonoskopiya göstərişlə olunmalıdır. Xüsusilə qeyd etmək lazımdır ki, az hallarda olsa da bir anal-perianal fistul
karsinomanın göstəricisi ola bilər, ilk üzə çıxma şikayət ola bilər. Ona görə də bu müayinələri etmək, eyni zamanda yanaşı olan xəstəlikləri bilmək və tutaq ki, iltihabı bağırsaq xəstəliyi varsa, o fonda əməliyyat aparmaq və əməliyyat aparsaq hansı əməliyyatı aparmaq üçün bizə köməkli edir ki, əməliyyatdan sonraki ağırlaşmamalarımız az olsun. Fistulografiya slaytlarımız olmalıdır. Slaytla ilə gedək. Endoanal ultrasəs müayinəsinin son zamanlar biz çox istifadə edirik. Bunun həssaslıq faizi də yüksəkdir. Əlavə yolların aşkar olunmasında, sonra sfinktara münasibətində də çox önəmlidir. Bayaq biz fistulografiya haqqında demək istəyirdim. Fistulografiyada suda həll olan kontrast maddənin xarici dərəkdən yer edilməsi, sonra dentin şəklinin alınıb onunla fistul yolunun gedişinə bir qiymət vermək, bu biraz köhnəlmiş üsul sayılır və digər tərəfdən də hal-hazırda çox istifadə olunmur. Çünki dentin müayinədə biz sfinkterləri görə bilmirik, sfinkterlər münasibətini bilmirik. Əlavə şaxələrin olması nəzərdən qaça bilir, aşağılamada çətinlik törədir və ona görə də daha müasir üsullar, onlardan da biri endoanal ultrasəs müayinəsidir. Endoanal ultrasəs müayinəsində eyni zamanda daxili sfinkteri görmək, xarici sfinkteri görmək, sfinkterlər arası ara kəsmədəki vəziyyətə qiymət vermək mümkündür. Son vaxtlar daha çox tətbiq etdiyimiz müalicə üsullarından biri də maqnet rezonanslı tomoqrafiyadır. Maqnet rezonanslı tomoqrafiya fistulların diaqnostikasında qızıl standart sayılır və onun məlumatlıq dərəcəsi daha yüksəkdir. Və bu zaman biz həm sfinkterlərə münasibəti, fistulların gedişi, əlavə çanaq orqanlarında, çanaq yumuşaq toxumalarında olan patologiyaların aşkar olunmasında bu üsulun həssaslığı daha yüksəkdir. Biz bu diaqnostik üsullarından istifadə edərək fistul yolunun xəritəsini çəkirik və əvvəlcədən bilirik ki, bu fistullar sadə bəsir fistullara aiddir, yoxsa mürəkkəb fistullara aiddir və uyğun olaraq da müalicə üsullarımızı seçməliyik. Müalicə məsələlərini indi bəziləri haqqında biraz genişləyəcəm, amma sayılarımız da çoxdur, yəni müalicə üsullarımız çoxdur. Son zamanlarda texnikanın inkişafı ilə bağlı az invaziv cərrahi üsullar vardır. Amma tək bu üsulların olması şərt deyil. Düzgün diaqnostika fistulanın xəritəsini əlimizdə olduqdan sonra hansı metodun istifadə olunması bizə daha düzgünə müalicə tətbiqinin seçilməsi böyük əhəmiyyət kəsb edir. Mürəkkəb fistullarda, məsələn, sadəcə bir misal deyim, bir fistulatomiya apara bilərikmi? Yox. Apararsa nə olar? Sfinkter çatışmazlığı və böyük qəmahətə səbəb olmuş olar. Ona görə də müalicəsinin seçilməsi mühüm əhəmiyyət kəsb edir. Müalicə prinsiplərimiz əsasən iltihaba nəzarət, yəni fistul yolunun ləğv etmək, iltihaba nəzarət, əlavə boşluqlarımız varsa, əlavə iltihaba ocaqlarımız varsa onlara nəzarət etmək. Bu da önəmli şərtdir. Çox vaxtı biz belə aktiv iltihab ocaqları, abses ocaqları olduqda biraz seton qoymaqla palliativ üsula qaçırıq. Həmin bölgələrin sakitləşdirməsinə və fistula yolunun sonradan ləğv olunmasına çalışırıq. Təbii ki, belə etdikdə nəticələr daha yaxşı olur. Çünki iltihab fonunda toxumaların iltihab bulaşmış zamanında orada əməliyyat etmək, toxumalarda dişləri qoymaq və digər əməliyyatları eləmək çox məqbul sayılmır və nəticələrimiz də qənaətbəxş olmaya bilər. Sonra fistul yolunun ləğvi və anal kontinansı qorumaq, sfinkter çatışmazlığını hər vəclə qarşısını almaq, sfinkteri qorumaq. Müalicə prinsiplərinə nəzarət etdikdə bəyək qeyd etdiyimiz kimi, əgər bəsit fistulumuz varsa, biz onu fistulotomiya eləyə bilərik, kəsə bilərik. Bağırsaq mənfəzinə doğru kəsik apararaq, onun deməli, fistulotomiya edib, fistula yolunu qaşıyaraq, həmin bölgəni açıq qoymaq eləyə bilərik.
Əgər fistula sadə deyilsə, qeyd elədiyim kimi, mürəkkəb fistula olursa, onu da haqqında qeyd elədik, onda bu üsulun fistulotomiya aparmağın mənası yoxdur, yəni apara bilmərik. Aparadıqsa da müəyyən ağırlaşmalarımız ortaya çıxa bilər. Bizim üçün daha çətinlik törədir mürəkkəb fistulların müalicəsi məsələləri. Burada ətraflı diagnostika, qeyd elədiyimiz görüntüləmə üsullarını tətbiq etməklə sfinterlər münasibətin, gedişatın, ələvə axacaqların təyin olunması, anatomik yerləşməni dəqiqləşdirmək, sonra isə cərrahi müalicənin növünü və həcmini seçmək. Burada da yenə də həm bayaq qeyd elədiyimiz üst prinsip qalır, infeksiya nəzarət, fistul yolunun ləğvi və sfinkteri qorumaq. Az invazi müdaxilələr haqqında mən qeyd elədim. Bunlardan ən çox istifadə olunanlar hal-hazırda seton, fibrin kley, anal fistula plak, farmasor, lift, biolift, laft və digərləri. Bunlar həqiqətən də çox yaxşı üsullardır. Ancaq bu üsulların hər birinin özünə məxsus göstərişi var. Əgər xəstə seçimi düzgün olarsa, nəticələrimiz yaxşı olar. Məsələn, bir şeyi qeyd edeyim. Anal fistula plak, plakın, pluk deyirik, plakın qoyulması. Bu plakın qoyulmasında ən yaxşı hallarda 50%-ə çatan nəticələrimiz ola bilir. Yəni, əməliyyatdan sonra yenidən residivin olması baş verir. Amma əmin əllərdə və düzgün seçilmiş xəstələrdə biz bunu eləyə bilərik. Çox yaxşı olar ki, bax, bu üsullarımız əlimizin altında olsun və ona uyğun fistullar olduqda bunu tətbiq edə bilək. Fistulların göründüyü kimi çoxlu sayda müxtəlif variantları, yerləşməsi, münasibəti var və hər birinə fərdi yanaşmaq tələb olunur. Hal-hazırda müasir günümüzdə elə bir universal müalicə müdaxilə növümüz yoxdur ki, bütün fistullarda onu tətbiq edək. Digər bir cəhəti də qeyd etmək istərdim ki, cərrahların da sevdiyi üsullar vardır. Əgər bir üsulla tutaq ki, seyirli bir şansının indirilməsi, flip texnikası ilə onun təcrübəsi çoxdursa, o əməliyyatları rahat yerinə yetirə bilirsə, məsələn, o üsulu tətbiq edə bilər. Yəni, burada da hökmən deyil ki, mən tutaq ki, lift əməliyyatı eləyim və yaxud da ki, seyirli qirşan indirilməsi əməliyyatını istifadə edeyim. Yəni, cərrahın da daha yaxşı bildiyi, daha çox istifadə elədiyi üsulu da seçməyə haqqı vardır. Bu slaydımızda sadə bəsit fistul qeyd olunur. Əgər fikir verirsinizsə, zondun üzərində az bir toxuma vardır və həmin hissədə anusu büzən xarici sfinkter əzələ lifləri və xarici sfinkterin müəyyən az bir qism əzələ lifləri ola bilər. Yəni, biz bunu qeyd edə bilərik, görə bilərik belə baxdıqda. Ona görə də belə hallarda fistulotomiya etmək daha məqbul sayılır. Bunun bir sıra üstünlükləri var, mən onlar haqqında deyəcəm. Amma burada da əsas şərt xarici sfinkter əzələsinin böyük hissəsinin olmamasıdır. Biz maksimal 30%-ə qədər, hətta 20-25%-ə o tərəfə keçdikdə belə sfinkterin zəifliyinin üzə çıxması ola bilər. Ona görə də ona diqqət etməliyik. Əməliyyat bəsitdir, asan bir icra olunandır. Dəri üzərindən sfinkterları, həmin bölgəni, toxumanı tunelin üzərindən açmaqla ikinci slaytda göründüyü kimi belə bir yara şəkli alırıq. Arxada rənglənmiş o hissə fistulanın arxa divarını təşkil edir. Həmin divarın üzərində qranulyasiyon toxuma, epitelizasiya olunmuş toxuma ola bilər. Həmin toxumanı biz qaşıyaraq, onları kənar edərək, ikinci də sağalma üçün yaranı belə açıq bıraxırıq. Bu da bəs edir. Bəzən biz o xarici dəlik səviyyəsində kobud çapıq toxuması varsa, onu da kəsib götürə bilərik. Fistulotomiya əgər mümkündürsə eləmək şansımız varsa, fistulektomiya və digər əməliyyatı aparmaq lüzumsuzdur. Yəni, yeri yoxdur. Fistulotomiya göstəriş var və əlavə bir gözlənilən bir ciddi ağırlaşmamamız yoxsa fistulotomiya edirik və bir neçə həftə ərzində bu fistulun yeri sağalır və bununla da
tam sağalmanı biz qeyd edirik. Əsas daxili dəri məhv olunması qrupunu sürdür burada. Bəli, bəli. Yəni, daxili dəri. Kimi, yəni, daxili dəri səhv olur. Bəzən mütəxəssis olmayan həkimlərimiz var ki, bunu eləyə bilərlər. Və çox vaxt residivlər alınır. İndi deyirlər, mənim göstərdiyim şəkildə də çox ki, mən ki, o da residiv fon kimi görsən, çapı toxmalar var. Görünür ki, kimsə sənətkarın əlinə düşməyibdir ona görə. Fistula daxili dəliyinin də bəlkə dəqiq aşağılanmasının böyük əhəmiyyəti var. Bəzən biz müayinə zamanı zonddan istifadə edən zaman kobot istifadə etmək, zorla bir fistula yolu açmaq. Bəli, bunda yalancı, pseudo bir yol aça bilərik, tunel aça bilərik. Ona görə də əminlik olsun deyə çox ehtiyatla fistula yolunu zondan biz müayinə edirik və əgər sərbəstliklə keçiriksə və bəzən də biz bu müayinədən qabaq da biz rənglərimizi məhlul da vurmuşuq. Bu baxımdan, bəli, bu baxımdan da rənglənir və yenə deyirəm, hər şeydən öncə əməliyyatdan qabaq fistulanın xəritəsi əlimizdə olursa bizim edə biləcəyimiz səhvlərin minimuma düşürür, səhvlərimiz olmur. Fistulektomiya da isə, bax, o bayaq qeyd elədiyimiz sahədə arxa divarda kəsilib götürülür. Arxa divara birləşmiş eyni zolaqlı əzərlər, xarici sfinkter əzərləri də kəsilir və yara səhətidə nisbətən böyük olur. Ona görə deyirik, əgər fistulektomiya etmək mümkündürsə, fistulektomiyanın yeri yoxdur. Bizim də çox istifadə elədiyimiz digər az invaziv üsullardan biri setonlardır. Setonlar deməli, fistula yolu aşağılandıqdan sonra ora xüsusi materialların yerləşdirilməsi və o materialların sıxılması ilə fistula yolunun kəsə-kəsə distala doğru indirilməsinə nail olmaq və bununla da deməli, sfinkter əzələsini qorumağa əsaslanır bu üsulun əsas mahiyyəti. Yuxarı transfinkterimiz var və yaxud da bir supralevator fistulumuz var. O zaman biz həmin o fistula yolundan keçirdiyimiz ligaturanın içərisində ya xarici sfinkter əzələsinin böyük bir hissəsi ya da hamısı düşə bilir və biz onu kəsə bilmərik və onu tədricən kəsərək, yəni bu üsuldan istifadə edərək Yəni, uzun müddət seton bunu kəsir, hə, yəni həm xaricə, daxil dərəkdən keçməkdən. Xaricə doğru, bəli, idarə eləmə şərtindən. Daxildən xaricə doğru bu. Bu üsulun da, bu setonların da həm gövşək bir seton deyilən setonumuz var. Yəni, biz onu sıxmırıq, gövşək saxlayırıq. Bunun əsas üstünlüyü ondan ibarətdir ki, əgər həmin bölgədə iltihabı prosesi çoxdursa, boşluğumuz varsa, həmin bölgələrin sağalmasına, ancaq fistula yolunun qalması nə qədər bir neçə həftə saxlaya bilirik. Sonrakı dövrdə isə onu sıxa bilirik. Bu setonların da müxtəlif növləri var. Məsələn, şəkildə göründüyü kimi bir qalıstıq setonu kimi var. O, deməli, setonu əzələrin ətrafına keçirdikdən sonra onu dartdıqda o geriyə qayıda bilmir, həmişə sıxılı vəziyyətdə saxlamış olur. Ya elastiki bir şey olsun. Bir müddətdən sonra, bir neçə həftədən sonra onu yenidən biraz irəlilətməklə tam axıra qədər həmin əzələrin kəsib çıxması və fistula yolunun ləğv olunmasına çalışırıq. Sonra digər bir şəkildə... Elər, mənim bağışlayan, özdə bu yaxşı metoddur ki, bu setonun da yaxşıdır ki, xəstəyə əməliyyatdan sonraki etaplarda günlərdə əziyyət çox verilmir. Əvvəllər tutaq ki, biz ora ligatura kapron sap keçirilirdi. Hər dəfə o xəstənin sap dartıldıqca məcbur ya narkoz verməliydik, ya müəyyən ağır kəsdə. Burada isə çox güman ki, ona ehtiyac qalmır. Və bu sıxılma hər diş irəli getdikcə toxmanı da müvafiq günlərə sıxmağa başlayır. Müxtəlif üsullarımız var, müxtəlif növlərimiz var. Ümumiyyətlə, sitem müalicəsində biz geniş deməli, kəsik aparmadığımıza görə, əzəliyyət dişlər, sfinkterə diş qoymadığımıza görə, bu üsul çox vaxtı, xüsusilə gövşək seton qoyduqda, xəstələri çox incitmir, əməliyyatdan sonraki dövrü daha da hard keçirirlər. Amma düzünü desək, bu üsulun da biraz mənfi tərəfləri də var. Mənfi tərəfi odur ki, xəstə gərək həkimlə tez-tez əlaqə saxlasın, müayinələrə gəlsin və bunun tam axıra qədər kəsməsi üçün bir neçə dəfə gəlib gedəsi olur. Yəni, bax, bu biraz mənfi tərəfimiz var və bəzən bir və ya bir neçə ay vaxt lazım gəlir ki, bu məsələlər bitsin. Amma əsas məsələ odur ki, sfinkteri qorumaq, bəli, sfinkterin çatışmazlığına səbəb olmasın deyə, bax, belə biz bu xəstələrlə bu işləri etməliyik.
Burada da setonların qoyulmasının müxtəlif üsulları, müxtəlif variantları vardır. Biz xarici dəlikdən bağırsaq divarına, əzələ divarına qədər fistula yolunu kəsib götürülüb, buna deyirik parsial fistula ektomiya, fistulanın bir hissəsi kəsilib götürülür və həmin hissəyə çatdıqda isə həmin bağırsaq divarında olan əzələdən keçən hissədə fistula yolunu təmizlədikdən sonra və belə elastiki materiallardan istifadə etməklə setonun qoyulmasından istifadə edirik. Təxminən bir 3-4 həftədən sonra bu setonun sıxılması və yaxud da dəyişdirilməsinə ehtiyac olursa, çünki müəyyən müddətdən sonra müəyyən qədər o əzələlər ki, liflər kəsilir, bunlar boşalırlar və təkrar etmək və bu əzələ kəsilməsini tam axıra çatdırmaq mümkün olur. Sonra bax, bizim əlimizdə olan və çox istifadə elədiyimiz metodlardan biri selli qışanın indirilməsi metodudur. Burada da iki variantımız var, yəni material kimi flip deyirik, loskut gətirməklə daxili dəliyi ləğv etmək üçün bir seyirli qışa, balsan seyirli qışasından istifadə edə bilərik və yaxud da ki, pedanal dəridən. Ona deyirik anokutanoz flip və yaxud da ki, mukozal seyirli qışadan götürmə şərti ilə. Əsas məsələ ondan ibarətdir ki, bu daxili dəliyi biz çox bəsit bir üsulumuz da var. Daxili dəliyi o iltihab zonasında kəsib götürüb, ora həmin bölgəni tikmək. Bu ədəbiyyatda da var, indi o da tarixə qovuşub. Yəni, bu baxımdan ki, o əməliyyatı eləyirsən, yenidən resiliv vermə faizimiz çoxdur. Ona görə də onu etmirik, amma gərginliksiz və tam dəyərli, belə deyək, 86 qatla birlikdə, bəzən daxili sfinkterin sərti əzələləri ilə, lifləri ilə birlikdə götürdüyümüz qalın loskut bizə imkan verir ki, daxili dəliyi ləğv eləyək. Slayddan da göründüyü kimi, həmin loskut eni təxminən həm o daxili dəlikdən təxminən deyək də 1,5 cm sağa, 1,5 cm sola götürmək lazımdır. Çox ensiz eləmək məsləhət görülmür. Loskutun qidalanması gedə pozmayaq. Və 3-4 cm ölçüdə bir loskut selikaltı qatla birlikdə götürülür və bir neçə santimetr məsafədə mobilizasiya edirik proksimala doğru. Sonra da daxili dəlik səviyyəsində həmin bölgəni kəsib götürürük daxili dəlik səviyyəsində ekonom və həmin nahiyyəni işləyirik və bir neçə ədəd monofilament sorulan saplarla həmin ağzı kapayırıq. Sonra seyli qışanın üzərində, loskutun üzərində olan daxili dəlik sahəsi kəsilib götürülür və həmin loskutu aşağı indirərək yaratdığımız defektin üzərini rahat örtürük və tək-tək tikişlər qoymaqla həmin hissəni bağlayırıq. Dəli tərəfdən isə, xarici dəlik səviyyəsindən isə fistula yolunu biz düz bağırsaq divarına xarici sfinkterə qədər dezeksiya edirik, yəni mobilizasiya edib götürürük və həmin bölgəni ta geniş yara səhəti yaratmamaq şərti ilə həmin bölgəni də açıq saxlaya bilirik, açıq saxlayırıq və ikincisi sağalır. Bu üsuldan da istifadə edə bilər və yaxud da ki, dəridən gətirdiyimiz fliplərdən istifadə etməklə daxili dəliyi belə ləğv edə bilərdik. Qeyd olunduğu kimi, əlimizdə bir neçə, çoxlu sayda deməli, müalicə metodları var. Onların da modifikasiyaları var. Bu slaytda da bir modifikasiya göstərilib. Atnalı şəkilində olan fistullarda və yaxud da tək-tək ediləşən fistullarda fistullar adətən daxili dəlik bir olur, amma bəzən bir neçə də rast gəlinə bilər, mümkündür. Amma əksərən bir daxili dəlik olur və belə ligaturlar qoymaq şərti ilə xaricə drenaj etməklə həmin bölgənin infeksiyasını ləğvinə çalışmaq, sonradan isə daxili dəliyi ləğv etmək. Sonda isə müəyyən qədər biz bu xəstəlik haqqında, bunun etiyologiyası, patogenezi haqqında qeyd etdik, amma əsas məsələ müalicə üsulunun seçilməsidir. Bizə xəstə daxil olanda fistuldan daxil olur. Xəstə özü də bilir ki, bir fistulu var. Amma hansı fistuldur, hansı növüdür və hansı üsuldan istifadə etmək lazımdır?
Bak onu bilmek, onu araştırmak daha vacibdir. Mesela bu slaydımızda eğer dere altı submukozal bir fistul varsa, onda bizim esas muayene usulümüz fistulotomiyadır. İntensif inkirik, anal fistul. Parkes təsnifatı ilə 1A, 1B, 1C bu fistula yolunun gedişatına, yuxarı proksimala, distala doğru gedişinə bağlı olan bir şeydir. Bunlara uyğun olaraq əməliyyat növümüzü seçməliyik. Əgər transfinkterik anal fistulumuz varsa və bəsit fistul kimi biz onu qiymətləndiriksə, yenə də fistulotomiya eləyə bilərik. Götürdükdə ən çox istifadə elədiyimiz fistulotomiya, fistul ektomiya, sonra fliplərdən istifadə etmək və bir də setonlardan istifadə etməklə fistula yollarının ləğvi. Günümüzdə ən çox istifadə olunan və bizim də istifadə elədiyimiz üsullar bax bunlardır. Tutaq ki, transfinkter anal fistulumuz var və B və C tipidir, yəni biraz mürəkkəb tipidir, onda müxtəlif fliplər tətbiq etməklə fistula ektomiya. Bu da yenə həkimin sərişləsinə, təcrübəsinə əsaslana bilər. Yəni, mukozal, selili qişadan flip gətirib onu ləğv eləsinmi? Yoxsa dəridən gətirib onu ləğv eləsinmi? Bəzən biz selili qişadan flip gətirdikdə biraz çox ehtiyatlanırıq, qorxuruq. Həqiqətən də əgər bizim gətdiyimiz loskut infeksiyalaşarsa, tutmazsa, onda fistula ağzımız əvvəlkindən də böyük olan resili bir fistula rastlaşmaq qarşısında qalarıq. Bəzən belə xəstələrdə saftırıcı bir stoma qoymağa ehtiyac çıxa bilər. Dəridən aparmaq biraz rahat olar, amma onu da həmişə etmək mümkün olmur və onun da daha çox qeyd etdiyim kimi kriplərin əsasında yerləşən o, belə deyək, daxili dəri adətən daraqlı xətt üzrə, dişli xətt üzrə yerləşir anal kanalın orta hissəsində. Ora qədər dəridən apardığımız flipi yerləşdirmək, bu da çox rahat olmur. Əgər yox, distala yaxındırsa, onda, bəli, onda istifadə etmək mümkündür. Burada da yenə həkimin deməli, seçiminə buraxırıq bunu da. Əgər mürəkkəb, suprasifinkirik bir fistulumuz varsa, bəli, burada daha çox istifadə edirik setonlardan. Seton qoyuruq, əlavə xacaqlarımız, əlavə irinli boşluqlarımız varsa, onlar ləğv olduqdan sonra bu seton bizə iki şərt üçün lazım olur. Bir, sonraki etapda aparacağımız əməliyyat üçün bir hazırlıq mərhələsi keçə bilər və yaxud da seton özündən istifadə etməklə, yəni sonraki dövrdə kəsici setona keçmək və bununla da fistulanı ləğv etmək. Sonra çətin fistullarımızdan sayılan periorektal fistul. Fistul yolunun gedişinə görə cərrahiyyəni seçməyimiz burada lazımdır. Sonra daha çox rektovaginal fistullar haqqında bugün deməyəcəyik. Kron xəstəliyi ilə bağlı fistullar. Bunlarda da seçim biraz daha çox yönlənirik biz konservativ müalicəyə. Sakit vəziyyətdə istifadə edə bilirik. Bu zaman gövşə setonlardan və uzun müddət qalıcı setonlardan istifadə edirik. Yəni, fistula yolu var, daxili dəlik var. Hər dəfə kəskinləşmə verib xəstəni narahat eləməsin. Orada bir fistul yolda keçirilmiş bir setonumuz olsun və xəstələri çox narahat etməsin. Amma çoxsalı fistullarımız varsa və aktiv fazamız, kron xəstəliyi varsa, burada konservativ müalicəyə üstünlük verməliyik. Beləliklə, bir yekuna gəldikdə belə bir qərar verə bilərik ki, belə fikirlər yürüdə bilərik ki, çoxsaylı müalicə üsullarımız var. Əvvəlcədən xəstəni bu fistulun xəritəsi ilə və ola biləcək ağırlaşmalarla xəstələrimizi tanış eləməliyik. Fistul cərrahiyyəsi bəzən növbəti əməliyyatlara sövq eləyir, yəni ehtiyac olur. Bunu xəstə əvvəlcədən bilməlidir və xəstənin razılığı olduqda bu saydığımız üsulların seçilməsi, düzgün müalicə taktikasının təyin olunması zamanı böyük əksər hallarda, 90-95% hallarda biz yaxşı nəticələrlə, yəni fistulanın tam sağalması ilə nəticələnə bilərik. Çox sağ olun diqqətinizə görə.
Sağ olun Eldar müəllim. Dəyərli çıxışınıza, əlbəttə ki, bizim gənc həkimlər və eyni zamanda bu sayda məşğul olan cərrahlarım üçün bir önəmli məlumatdır. Əlbəttə ki, belə məlumatların olması və müəyyən etapda onlarda olan çətinliklərin aradan qalxması üçün önəmli yer edən birini tutur. Bu fistullar, siz deyən kimi, çox ağır patologiyadır. Sosial sferadan insanları çıxarda bilər, özlərinə qapılma əmələ gələ bilər, bəzi hallarda intihar həddinə kimi gətirib çıxarda bilər. Ona görə vaxtında və yəqin ki, sizdə də, bizdə də rast gəlirik, dəfələrlə bunlar əməliyyat olunur, müxtəlif təkrarlı fistullar, residiv fistullar əmələ gəlir. Əlbəttə ki, bəlkə ilkin olaraq mütəxəssisin əlinə düşsəydi, mütəxəssis tərəfindən əməliyyat aparılsaydı, belə fəsadlar ola bilərdi, amma bu qədər ola bilməzdi. Və ona görə də bu gün bəzən xəstələr gəlirlər, qarantiya istəyirlər, düzdürmü? Bəbə deyirlər ki, mənə söz verir ki, bu daha qutaracaq. Yəni, elə bir xəstələrdir ki, fistul, ona heç bir cərrah, heç bir proktoloq, koloproktoloq söz verə bilməz. Ümumiyyətlə, cərrahiyyədə qarantiya söhbəti yoxdur. Burada da heç cür mümkün deyil. Çünki elə bir yerdir ki, elə bir nahiyyədir ki, daim o infeksiyon mənbəyidir, yeridir, deyim, belə bir patologiyadır və normal halda elə bir şey yoxdur. Lakin pararektal sahiyyə artıq oraya infeksiya düşürsə, bağırsaq mühitəvət düşürsə, orada mümbit mühit var, inkişaf eləməyə başlayır və beləliklə də o prosesin sönməsinin qarşısını almaq üçün mütləq mütəxəssisə, Eldar müəllim deyən kimi, o fistular yaranırsa artıq onun o xəritəsi təmin olunmalıdır və biz əvvəldən nəyə gedirik və necə gedirik, bu haqda həm xəstəyə, xəstənin adamlarına ətraflı məlumat verməliyik. Yəni, çox sağ olun bu çıxışınıza görə, indi suallar olsa biz bu haqda sizə məlumat verəcəyik. İkinci çıxış üçün biz bu günləri qəbizlik əsas yerlərdən birini tutur. Son vaxtlar xüsusilə bu qida rasiyonda olan kəskin dəyişikliklər, stres faktorlar, endokrin pozğunluqlar və s. hallar artıq genetik faktorlar da bəzən burada rol oynayır, qəbizliyin yaranmasına gətirib çıxardır. Qəbizliyin yaranması üçün çoxlu faktorlar var və bu faktorları birləşdirmək, vaxtında düzgün diaqnozu qoyub müalicə eləmək lazımdır. Bəzən konservativ müalicə olduğu yerdə sən ona cərrahi müdaxilə edirsənsə, orada da sən yana bilərsən, bu alınmaya bilər. Konservativ müalicə, cərrahi müalicə olan yerdə sən konservativ müalicə edirsən, burada da müəyyən yanıltmalar baş verə bilər və əlbəttə ki, bu da həkimin nüfuzuna bir xələl gətirə bilər. Ona görə də bu haqda ətraflı bir məlumat vermək üçün tibb üzrə fəlsəfə doktoru, ikinci cərrah xəstələr kafedrasının assistenti Rauf müəllim Qasıma söz verir. Vaxta bir qısa da olsa bir məlumat versin, marifləndirsin. Çox sağ olun, Xaləddin müəllim. Siz də qeyd elədiyiniz kimi, hal-hazırda qəbizlik çox yayılıb, yəni həddindən artıq çox yayılıb. Buna da müxtəlif səbəblər var. Səbəblərdən bağırsaqla əlaqəli olan və bağırsaqla əlaqəli olmayan səbəblər, iki qrupa bölmək olar bunları. Bağırsaqla əlaqəli olan səbəblərdən funksional dəyişikliklər olması və orqanik dəyişikliklərin olması deyə iki yerə bölmək olar bunları da. Funksional dəyişiklik olan, yəni ki, burada düzdür, hal-hazırda qəbizliyin konkret bir təsnifatı da yoxdur. Dünyada elə bir təsnifat da mövcud deyil. Çünki bu çox şaxəli bir problemdir. Və həmçinin bu qəbizliyin xəstəlik olub-olmaması haqqında da tam razılaşma yoxdur. Misal üçün, Ümumdünya Səhiyyə Təşkilatı hesab eləyir ki, qəbizlik bir xəstəlikdir və onu xəstəlik kimi kodlandırıb. Halbuki Amerika Qastroenterologlar Cəmiyyəti, həmçinin Rusiya Qastroenterologlar Cəmiyyəti bunu yalnız simptom kimi qəbul eləyir və hesab eləyir ki, qəbizlik xəstəlik deyil, sadəcə olaraq bir simptomdur, xəstəliyin bir simptomudur. Yəni, hər ikisi əslində düzgün fikirləşir, amma yəni, burada konkret bir təsnifat da olmadığına görə konkret bir yəni, izahat olmadığına görə hal-hazırda, yəni ki, belə demək olar ki, tam həll olunmuş
vəziyyətdə deyil bu məsələ. Qəbizlik nəyə deyilir? Qəbizlik nəcis kütlələrinin bağırsağın, bağırsaqlar mənfəzində, yəni həzm traktında hərəkətinin ya azalması, yəni hərəkət sürətinin aşağı düşməsi, xaric olmasının ləngiməsi, nəcis kütlələrinin həddindən artıq çox quruması, bərkiməsi, defikasiya aktının çətinləşməsi bundan əlaqədar olaraq və həmçinin defikasiya aktından sonra, yəni bağırsaqlar boşaldıqdan sonra, nəcis kütlələri xaric olduqdan sonra tam boşalma hissinin olmamasına qəbizlik deyilir. Bəziləri düzgün olmayaraq hesab eləyirlər ki, yəni gündə bir dəfə defikasiya aktı olmalıdır. Halbuki burada son Roma, 3-cü Roma təsnifatına görə deməli, qəbizlik o vaxt sayılır ki, həftədə ən azı 3 dəfə defikasiya varsa, bu artıq qəbizlik deyil. Yəni, bir gündən bir defikasiyanın olması qəbizlik sayılmır. Normada ağız boşluğundan düz bağırsağa qədər qida, qəbul olunan qidanın hərəkəti 24-48 saat ərzində getməlidir və bu da təxminən elə ölçüləndə həftədə 3 dəfəyə gətirib çıxarır, yəni ki, bir gündən bir. Yəni, bəzən gün ərzində 2 dəfə, 3 dəfə defikasiyanın olması, əgər bu ishal şəklində deyilsə, yəni ki, tam su şəklində deyilsə, bu da ishal sayılmır. Yəni, normada gündə 3 dəfədən, amma burada konsistensiyanın təbii ki, böyük rolu var. Yəni, diş pastasının tubikdən təxminən çıxan şəkildə çıxması qədər, deməli, bu konsistensiyada defikasiya zamanı nəcis kütlələri xaric olursa, bu ishal sayılmır. Yəni, gündə 3 dəfədən həftədə 3 dəfəyə qədər defikasiya varsa, bu normadır. 3 dəfədən azdırsa, bu artıq, deməli, həftə ərzində 3 dəfədən azdırsa, yəni 2 və daha azdırsa, bu artıq qəbizlik hesab olunur. Həmçinin defikasiya yəni, zamanı... Bunu Roma şikalasında dediyimiz kateqoriyada həm də bunu zonalar üzrə bölmüşdülər. Yəni, deyilən bu qanunlar Avropa üçün, Avropa üçün, Afrika üçün qəbul oluna bilməz. Bəli. Çünki qida faktoru rolu. Bəli, qida faktorunun çox böyük rolu var. Çoxu sellulozalı bitki mənşəli qidalar olduğuna görə onlarda ümumiyyətlə qəbizlik haqqında məfhum olmur. Bəli. Məhz onların Avropaya və yaxud da bu digər tərəflərə miqrasiyası zamanı buradakı qida faktorunun rolunda onlarda dediyimiz başlayır. Qəbizlik başlayacaqdır. Əlbəttə ki, Avropa üçün həftədə 3 dəfə normaldır, Afrika üçün isə bu həftədə 3 dəfə qeyri-normaldır. Yəni, bu ərazilər üzrə, ortalama üzrə götürülməlidir. Yəni, əsas burada faktor qida faktorunun üstünə düşür. Bəli. Düzgün qeyd elədiniz, Xəlid müəllim, qidanın çox böyük rolu var bu qəbizliyin əmələ gəlməsində. Yəni, qeyri-müntəzəm qidalanma, yəni gün ərzində bəziləri indi hal-hazırda çox dəbə düşüb pəhrizin saxlanması, bəziləri yəni arıqlamaq üçün gün ərzində bir dəfə qidalanırlar. Bu da qəbizliyə yol açır. Yəni, qeyri-müntəzəm qidalanma, gün ərzində bir dəfə və yaxud da iki dəfə cəmi qidalanma, qida qəbulu arasında məsafələrin çox həddindən artıq çox uzun, böyük olması, bu özü qəbizliyin əmələ gəlməsinə səbəb olur. Həmçinin... Burada, Rav müəllim, bir məsələn də, yəni bu, ola bilsin ki, bizə həkimlərdən başqa da tamaşaçılar da baxa bilirlər, bir şeyi də aydınlaşdırmaq lazımdır. Qəbizlik adından siz deyən kimi bəzi xanımlar bugün bir ənənə halına düşübdü, müxtəlif çaylardan istifadə eləməklə o özlərini arıqlatmaq istəyirlər. Əlbəttə ki, bunun da ikinci bir böyük bəla faktoru var. Nədir o? Bildiyimiz kimi hər bir kəsin orqanizmində 10-15% atipik hüceyrələr var. Onlar daim yatmış vəziyyətdədir. Məhz onların qəbul olunması, orqanizm bir növ ac qalması, orqanizmə lazım olan elementlərin çatmaması bu qəbizlik adı altında bəzən gedişmiş formada hasta bir mədə-bağırsaq traktında xərçəng xəstəliyinin yaranmasına gətirib çıxarda bilər və ona görə bunu mütləq həmişə nəzarətdə saxlamaq lazımdır.
Deməli, düzgün qidalanmamaqla yanaşı olaraq, lazımi miqdarda gün ərzində mayenin, suyun qəbul olunmaması da qəbizliyə yol açır. Belə ki, hər bir insan gün ərzində normada ən azı 1,5-2 litr maye qəbul eləməlidir, su qəbul eləməlidir və su, çay, duru, xörəklər şəklində. Halbuki, yəni belə götürsək, çox adam heç 1 litrə qədər çatmır maye qəbulu. Bu da nəcis kütlələrinin formalaşması zamanı bağırsaqlarda onların quruması, yəni suyun əksər hissəsi sovrulduğuna görə nəcis kütlələrin sovrulması, deməli, suyun sovrulması nəticəsində quruması, bu da onların hərəkət sürətinin aşağı düşməsinə gətirib çıxarır ki, bu da qəbizliyin bir qədər də artmasına, getdikcə bağırsaqların dartılması, genişlənməsi, funksional dəyişikliklərin tədricən orqanik dəyişikliklərə keçməsi, yəni ki, artıq əzələ tonusunun azalması və əzələlərin tonusdan düşməsi, bağırsaq divarlarının tədricən əvvəlcə qalınlaşması, yəni bu əzələlərə güc düşdüyünə görə qan dövranı bir qədər sürətlənir, tədricən deməli burada həm qan axınının sürətinin artması nəticəsində, həm deməli əzələlərin və vəzlərin, burada olan vəzlərin qanlanmasının artması hesabına divarın qalınlaşması və tədricən o əzələlərin gücdən düşərək zəifləməsi və divarın nazilməsinə gətirib çıxarır ki, bu da bu nazik divar, nazik yəni bu haldan düşmüş bağırsaq divarı da təbii ki, normal bu mötəviyyatı hərəkət elətdirə bilmir və bu da qəbizliyin bir qədər də artmasına gətirib çıxarır. Yanaşı olaraq bağırsağı saxlayan xüsusi bağlar var. Onların boşalması və beləliklə bağırsağın çanağa doğru sallanması dediyimiz atanik əlamətlərin yaranmasının biraz da çətinləşdirir. Daha çox, bəli, daha çox yaşlı insanlarda getdikcə, yəni yaşdaşdıqca burada həm çanaq dibinin boşalması, əzələlərin zəifləməsi, sonra sinir təchizatının zəifləməsi, çünki sinir təchizatının da böyük rolu var. Və sinir təchizatı əgər yaxşı deyilsə, bu peristaltikanın zəifləməsinə təbii ki gətirib çıxaracaq. Mən bayaqlar qeyd elədim ki, iki cür, yəni faktorlar, yəni qəbizliyin funksional, yəni ki, bağırsaqla əlaqəli və bağırsaqla əlaqəli olmayan amillər var. Bağırsaqla əlaqəli olanları dedik ki, yəni burada funksional və deməli orqanik dəyişikliklərə bölünür. Orqanik dəyişikliklər nədir? Burada törəmələrin olması, hər hansı bir törəmə varsa, bu xoş xassəli həm də bəd xassəli törəmələr ola bilər. Bağırsağın mənfəzində olan törəmələr əsasən də yoğun bağırsaqda bunlar daha çox rast gəlinir. Poliplər mi olsun və yaxud da xoş xassəli və bəd xassəli adenomalar, adenokarsinomalar ola bilər. Bunlar da mənfəzi tutaraq nəcis kütləsinin hərəkət eləməsini ləngidir və bu da təbii ki, qəbizliyin əmələ gəlməsinə səbəb olur. Bayaqları Eldar müəllim qeyd elədiyi düz bağırsağın xəstəliklərindən fistulaların olması, anal çatın olması, babasil xəstəliyinin olması, bunlar da anal dəlik nahiyəsində, düz bağırsaq ətrafında və düz bağırsağın özündə ağrıların olmasından əlaqəli olaraq defekasiya aktının ləngiməsi, yəni xəstə bilir ki, defekasiya aktı zamanı və ondan sonra ağrıları olacaq, ona görə özünü sıxır saxlayır və bu özünü sıxıb saxlama qorxu bir qədər də, bəli, qorxunun olması bir qədər də o nəcis kütlələrin uzun müddət bağırsağın mənfəzində qalması, onların orada quruması və təbii ki, defekasiyanın çətinləşməsinə gətirib çıxarır. Yanaşı olaraq qəbizliyin özü də bu qeyd elədiyimiz xəstəliklərin əmələ gəlməsinə səbəb olur. Yəni, əgər qəbizlik varsa insanlarda, onda deməli gücənmənin çox olması. Yəni ki, normada insan defekasiya aktı, yəni ki, oturduqdan sonra 2-3 dəfə sıxılma nəticəsində düz bağırsağın mənfəzi tam boşalmalıdır. Bununla da tam boşalma hissi yaranmalıdır və insan durmalıdır. Amma burada uzun müddət, yəni o nəcis kütləri bağırsaq mötəviyyatı qalırsa, o quruyursa, onun xaric olması çətinləşir, o bərk olduğuna görə onun çıxması ləngiyir. Əlavə yanaşı xəstəliklər də varsa, bu da bir qədər deməli onun xaric olmasını çətinləşdirir. Bu gücənməni artırır. Gücənmə nəticəsində çanaq dibində olan təzyiq artır. Bu çanaq dibində olan təzyiqin artması, orada olan o gemoroidal düyünlər, bayaqları
Eldar müəllim slaytda göstərmişdi o anal nahiyənin deməli anal bölgəni. Orada gemoroidal daxili və xarici gemoroidal düyünlər ki var. Kiçik çanaqda təzyiqin artması bu gemoroidal düyünlərə təzyiqin düşməsi, oradakı damarların tonusdan düşməsi və o düyünlərin tədricən böyüyərək daxili və xarici babasilin əmələ gəlməsinə səbəb ola bilər. Nəcis kütlələrinin çox bərk olması, qalınlaşması, quru olması, çıxarkən anal kanalda təzyiqin yaratması, oranın selikli qirşasının, dərisinin dartılması və çatın əmələ gəlməsinə səbəb olur ki, bu da elə bil ki, qəbizlikdən sonra yaranan xəstəliklərdən biridir, yəni babasildir, çatdır. Və həmçinin orada olan kriptaların zədələnməsi, yəni qəbizlik nəticəsində, o nəcis kütlələrin bərkiməsi nəticəsində o çıxarkən kriptaların zədələnməsi, ora infeksiyanın düşməsi, o kriptanın çıxışının zədələnməsi nəticəsində onun çıxışında ödemin əmələ gəlməsi və vəzlər ki, orada yerləşir o kriptaların əsasında və onların əsas funksiyası seliyin və yağın ifraz olunmasıdır ki, onlar sürüşkənlik yaratsın və nəcis kütlələri rahat xaric olsun. O çıxışlarının ödəmləşməsi, o vəz ifraz elədiyi maddələrin çıxa bilməməsi, orada yığılması və infeksiya da bura qoşulursa, təbii ki, düz bağırsaqda da milyonlarla, milyardlarla mikroblar olduğuna görə bu rahatlıqla o infeksiya ora qoşula bilir və bu da pararektal abseslərin, parapraktitlərin və pararektal fistolların əmələ gəlməsinə yol açır. Yəni ki, bu qəbizlik görünənə qədər bu xəstəliklərə yol aça bilir. Burada funksional pozğunluğun fonunda artıq nə yeməli gəlir? Orqanik dəyişikliklər. Nədir bu orqanik pozğunluğunda? Artıq burada megarektum əmələ gəlir. Nədir burada? Doluxo sigma, mega sigma, mega doluxo kolon və beləliklə də bağırsaq tamamilə öz funksiyasını itirmiş olacaqdır. Və qarın boşluğunda biz bunu müayinə vaxtı görürük də, adi ireqografiyalarda müayinə vaxtında bir qarın boşluğunda yoğun bağırsaqdan yığılma bir kütlə görsənir, boşluqlu. Yəni bununla da biz həm bağırsağın uzanmasını, həm genişlənməsini və eyni zamanda o ireqografiya vaxtında biz etapdan necə boşalmasını görə bilirik ki, və məlum olur ki, boşalmış bağırsağa doldurulmuş bari məhlulu boşala bilmir. Bəli. Qismən boşalır, bir hissəsi, böyük bir hissəsi qalır bağırsağın mənfəzində. Bu uzun müddət nəcis kütlələrinin qalması bağırsağın dartılmasına, siz də qeyd elədiyiniz kimi dartılmasına, genişlənməsinə, megakolonlara, bağırsaqların mənfəzinin genişlənməsinə, uzun müddət qalması nəticəsində orada zəhərli maddələrin, yəni orqanizm üçün zərərli maddələrin, bəzən zəhərli toksiki maddələrin bağırsaqdan qana soğurulması bu bədənin intoksikasiyasına gətirib çıxara bilir ki, bu da üzdə cilzələrin prişik deyilir, yəni ki, belə irinliklərin əmələ gəlməsinə, bəzən bütün bədəndə belə dəyişiklər gedir və infeksiya bütün bədənə yayılır. Bizim bir əməliyyatımız olmalıdır. Bir cavan qızdır, təqribən 30 yaşı var da. Bundan nəcis iyi gəlir. Danışanda da, durduğu yerdə də, bunu əməliyyat olunubdur. Deyiblər ki, səndə yemək borusunda o diafragma deyil. Diafragmalı yırtıq. Bunu əməliyyat olunubdur. Sonra deyiblər ki, mədədə problem var. Mədədən 12 barmaq arasında əlavə anastomoz qoyulub. Yenə proses getmir. Yoxlananda məlum oldu ki, burada doluxo kolon, mega rektum, yəni bağırsaq təqribən həftədə bir dəfə boşalır. Və bunun nəticəsindədir. Biz yoxlamaq üçün aidə nə elədik burada? Buna pikapirib, fortrans dərmanlar verdik, bağırsaq boşaldı, bir də plazmafaraz elədik. Bağırsaq boş olan vaxtında bu insandan artıq iyi gəlmədi. Və məlum oldu ki, bunun mənbəyi... Durğunluq səbəbindən. Budur. Deməli, burada artıq bu durğunluğun aradan götürmək lazımdır. Durğunluq ya da fistul olabilir. O fistul olabilir. MRT durum. Yuxarı şöbədən aşağı şöbə arasında. Yoxlandı. MRT, hər şey olundu. Məlum oldu ki, bu yoğun bağırsaqda olan patologiyanın nəticəsidir. Bunlar da özdə ki, sizə deyim, nəsillikçədir. Atasında da belə bir olubdu, əməliyyat olunubdu. İndi vəziyyət düzəlibdir. Yəqin ki, bunda da subtotal yəqin kolektomiya əməliyyat olunacaq. İnsiyyətində də olur. Düzəlsin. Əgər hər hansı bir maniyyə varsa, yəni bağırsaq möhtəviyyəti önə doğru gedə bilmirsə, bağırsaq peristaltikası antiperistaltika ilə əvəz olunur və bağırsaq möhtəviyyəti geri
yoğun bağırsaqdan nazik bağırsağa tullanaraq, nazik bağırsaqda enteritlərin əmələ gəlməsinə gətirib çıxara bilər ki, bu da çox ağır xəstəlikdir, yəni müalicəsi çətin olan xəstəliklərdən biridir. Bağ gün qabaq çatışmazlığı da olur. Bəli, bağ gün bağı çatışmazlığı əmələ gəlir və refluks nəticəsində refluks enteritlər əmələ gələ bilər. Həmçinin uzun müddət nəcis kütlələrinin bağırsağın mənfəzində qalması burada mikrofloranın pozulmasına gətirib çıxarır. Yəni normada hamı bilirik ki, bağırsaq, yoğun bağırsağın mənfəzində çox saylı milyonlarla, milyardlarla mikroblar var ki, bunlar həm həzm üçün, bunların həm bəzi vitaminlərin əmələ gəlməsində rolu böyükdür, sonra normal immun sisteminin, orqanizmin immun sisteminin normal səviyyədə saxlanması üçün lazımdır. Yəni, bunların rolu böyükdür. Amma uzun müddət qalması nəticəsində burada mikrofloranın pozulması baş verə bilər ki, burada normal mikroflora azalır, patogen mikrofloranın artmasına gətirib çıxara bilər ki, bu da kolitlərin və sonra da enterokolitlərin, yəni dizbakteriozun, dizbiozun və daha ciddi ağırlaşmalara gətirib çıxara bilir. Həmçinin qəbizliyə təsir eləyən, qəbizliyin əmələ gəlməsində rolu olan, bayaqlar mən dedim ki, ekstra gastrointestinal yəni amillər də var. Yəni ki, həzm traktına aidiyyatı olmayan orqanların, digər orqanların böyük rolu var bu qəbizliyin əmələ gəlməsində. Bunlardan ilk yerlərdən birini qalxanvari vəzin hormonlarının normal vəziyyətdə olmamasıdır. Yəni, hipotireoz, yəni qalxanvari vəzin hormonlarının normadan aşağı olması bağırsaq peristaltikasının zəifləməsinə gətirib çıxarır. Həmçinin tireotoksikoz, yəni həddindən artıq qalxanvari vəzin hormonlarının miqdarının çox olması, tireotoksik urrarın olması, tireotoksik vəziyyətlərin olması da bağırsaq peristaltikasının zədələnməsinə gətirib çıxarır ki, bu da bağırsağın düzgün işləməməsi və qəbizliyə yol açır. Həmçinin yaşlı adamlarda insultun keçirilməsi, yəni beyin qan dövranının pozulması, beynin ətraf orqanlara, həmçinin qarın boşluğunda olan orqanlara təsirinin ləngiməsi, yataq xəstələrində qəbizliyə meyillik artır, yəni uzun müddət uzanmış vəziyyətdə bu qalırsa, bu travmatik tutalım ki, travmalardan sonra və yaxud da travmaya görə əməliyyatlardan sonra xəstə məcburən hər hansı bir əməliyyatdan sonra uzun müddət yataq rejimində qalırsa, bu da bağırsaqların peristaltikasının zəifləməsinə səbəb olur. Həmçinin az hərəkətli olma, bu da bağırsaqlarda durğunluğun əmələ gəlməsinə və bağırsaqların düzgün işləməməsinə. Qarın ön divarının, yan divarının əzələlərinin zəif olması. Yəni, bu zəiflik də bağırsaqların peristaltikasının zəifləməsinə gətirib çıxarır. Ona görə profilaktika məqsədindən, yəni ki, bu qəbizliyin aradan qaldırılması məqsədindən hökmən qarın əzələlərinin, yəni qarın ön və yan əzələlərinin gücləndirilməsi, möhkəmləndirilməsi böyük rol oynayır bu qəbizliyin müalicəsində. Bu barədə mən indi qabaqda danışacağam. Deməli, başqa nələr təsir edir? Şəkərli diabetin olması. Şəkərli diabet bilirsiniz ki, şəkərin qanda miqdarının çox olması sinirlərin zədələnməsinə gətirir, çıxardır. Bu da polineuropatiyalara və həmçinin həzm traktının sinirlərinin, yəni həzm traktı orqanlarının sinir təchizatının pozulması, zəifləməsi, bunun nəticəsi olaraq sinir sisteminin bağırsaq peristaltikasına öz təsirini göstərə bilməsi deməli, zəifləyir və bu da qəbizliyin əmələ gəlməsinə başlanğıc olur, səbəb olur. Həmçinin beldə olan, onurğa sütununda əsasən olan əyriliklər, yəni bu lardozdur, kifozdur, skaliozdur, əsasən də skaliozdur, bu sinirlərin sıxılması, sinir təchizatının, qarın boşluğu orqanlarına sinir təchizatının pozulması, bu da yəni radikulitlərdir və s. Bunu kimi, yəni sinirlərin zədələnməsi və sinir təchizatının pozulması da gətirib, deməli, qəbizliyə çıxarda bilir. Bunların da rolu çox böyükdür. Həmçinin mərkəzi sinir sisteminin bir neçə xəstəliyi var ki, bunlar da, deməli, nəticə olaraq qəbizliyə gətirib çıxarır. Yəni, az hərəkətli olmaq, düzgün qidalanmamaq bunlar əsas böyük rollardan oynadıqları böyük rol əsasən bunlar oynayır və həmçinin stres faktorunun çox olması. Bildiyimiz kimi
stres zamanı simpatik sinir sistemi qıcıqlanır. Bu isə deməli nəbzin artmasına, arterial təzyiqin yüksəlməsinə, yəni ki simpatik sistemi, adrenal sisteminin aktivləşməsi, adrenalinin ifraz olunması, simpatik sisteminin aktivləşməsi bu dur və qaç, yəni kimi qiymətləndirilir. Yəni ki durmaq və qaçmaq üçün, yəni bu stres hormonudur və stres şəraitində simpatik sinir sistemi, vegetativ sinir sistemidir. Bu aktivləşməsi baş verir. Bu isə parasimpatik sistemin bir qədər sakitləşməsinə əksinə gətirib çıxarır. Simpatik sistemin aktivləşməsi isə qarın boşluğu orqanlarında və əsasən də deməli bağırsaqlar, mədə bağırsaqlarda mayenin oranın qan dövranının zəifləməsinə gətirib çıxarır ki, bu da qan dövranının zəifləməsi nəticəsində vəzlərin qanlanmasının zəifləməsi, mayenin bağırsağın mənfəzinə, yəni ifrazatın həzm traktında azalmasına və həmçinin peristaltikasının zəifləməsinə gətirib çıxarır. Ona görə bu stres faktorunun çox olması, yəni əgər anamnez toplasaq, qəbizliyi olan insanların əksəriyyətində anamnezindən məlum olur ki, uzun müddət bu stres faktorlarını təsiri altında yaşayıblar. Yəni daima stres faktorunun olması bağırsaq peristaltikasının zəifləməsinə gətirib çıxarır. Bu da qəbizliklə nəticələnə bilər. Funksional bu stres deyil, funksional deməli qəbizlik var. Yəni tutalım ki, hər hansı bir yerini dəyişmə nəticəsində, bir rayona gedəndə mi, xaricə gedəndə mi, yəni yerini dəyişmə nəticəsində hamıda funksional qəbizlik yaranır. Yəni bir neçə günlük o yolda olan müddətdə bu normaldır. Deməli qəbizlik yaranır. Yəni defikasiya aktı bir qədər ləngiyir, peristaltika bağırsaqlarda bir qədər ləngiyir. Gedib çatandan sonra, yerbəyer olandan sonra və s. tədricən bu öz yerini tutur və normal vəziyyətə qayıdır. Amma bunun uzanması, yəni ki, tez-tez yer dəyişmələrin olması və s. uzun müddət səyahətdə olma, bu da qəbizliyin əmələ gəlməsinə səbəb olur. Əgər qəbizlik uzun müddət davam eləyirsə, bu artıq xroniki formaya keçir və artıq xəstəlik kimi qəbizliyi inkişaf eləməyə başlayır. Bunun üçün də ən azı 3 aydan çox davam eləməlidir. 3 aya qədər davam eləyən qəbizliklər, bunlar funksional ola bilər və sonra bu şəraitlər əgər düzəlirsə, bu, hər şey yerinə qayıdırsa, yoluna qayıdırsa, yəni ki, qidalanma faktorları, hərəkətlilik yerinə qayıdırsa, sonra mayenin qəbulu yerinə qayıdırsa, stres faktorlarından uzaq olursa, bu qəbizlik aradan qalxa bilər və tamamilə keçib normal vəziyyətə çata bilər. Uzun müddət davam eləyirsə, yəni 3 ay və daha çox uzun deməli müddət davam eləyirsə, bu təbii ki, artıq ciddi dəyişikliklərə, yəni funksional dəyişikliklər artıq orqanik dəyişikliklərə gətirib çıxarır. Bayaqlar Xaləddin müəllim də qeyd elədiyi kimi bağırsağın genişlənməsinə, bağırsağın uzanmasına, yəni nəcis kütlələri ora yerləşməsi üçün, yəni çıxmırsa bu təbii ki, harasa yerləşməlidir. Bu da yoğun bağırsağa əsasən güc düşür və yoğun bağırsağın onu yerləşdirməsi üçün bir qədər genişlənməsinə və uzanmasına gətirib çıxarır ki, bu da artıq orqanik dəyişikliklər baş verdikdən sonra onu geriyə dönməyən, yəni dəyişikliklər baş verir ki, bunu artıq konservativ yolla müalicə eləmək mümkün olmur. Ona görə də yəni qəbizlik varsa, burada hər tərəfli xəstəni əslində müayinə eləyib, ona təsir eləyə bilən və təsir eləyən faktorları aradan qaldırıb, ondan sonra müalicə eləmək lazımdır. Üstünə vaxtında düşülürsə, qəbizlik müalicə oluna bilən xəstəlikdir. Yəni, vaxtında üstünə düşünməlidir. Qəbizliyin əmələ gəlməsinə səbəblərdən biri də, deməli uşaqlarda o təzə-təzə balaca uşaqlarda yəni əsasən bu qəbizliyin əsası uşaqlıq dövründən qoyulur. Uşaqlar təzə-təzə qarşoka 30 duranda əgər qarşokdan imtina eləyirlərsə, buna deməli çəkinirlərsə, onunla bu həm stres faktorunun olması, həm oturmaq istəməməsi bu tədricən bağırsaqların mənfəzində o nəcis kütlələrin yığılmasına, qəbizliyin əmələ gəlməsinə, funksional sonra da getdikcə orqanik dəyişikliklərə gətirib çıxara bilər. Bəzən tutalım ki, məktəbdə uşaqlar məktəbə getdikdə, məktəbdə defikasiya aktına
çağırış olur bu tuvaletə getməkdən, ya qorxurmu, ya çəkinirmi, ya evdə qorxudurlar ki, getmə olmaz, nə bilim və s. Dərsdə otur, dərsdən çıxma və s. Bu da uzun müddət o siqnalı boğma nəticəsində tədricən, yəni bu bir neçə dəfə təkrar eləyirsə, tədricən bu da qəbizliyin əmələ gəlməsinə səbəb ola bilər. Yəni ki, o siqnalları boğmaq, o istəyi boğmaq, uzun müddət özünü sıxıb saxlamaq, bu da anamnezində, əgər diqqət yetirsək, qəbizliyi olan insanlarda anamnezində bu kimi hökmən faktlar aşkar eləmək mümkündür. Az hərəkətlilik dedik, yəni hərəkət eləmək, idmanla məşğul olmaq, adi qarın əzələlərini möhkəmləndirmək bu qəbizliyin aradan qaldırılmasına səbəb olur. Ağırlaşmaları nə ola bilər? Yəni hansı ağırlaşmalara bu qəbizlik gətirə bilər? Bir qismin haqqında biz dedik, yəni ki bu anal bölgənin xəstəlikləri kimi babasilin, çatın, fistolların əmələ gəlməsinə səbəb ola bilər. Uzun müddət nəcis kütlələri qaldığına görə bağırsağın əsasında yoğun bağırsağın selikli qişasını davamlı olaraq zədələdiyinə görə burada həm xoş xassəli polipin və əsas da daha çox rast gələn bəd xassəli yoğun bağırsağın xərçənginə səbəb ola bilər. Ona görə bu qəbizliklə hökmən vaxtında mübarizə aparmaq və onu aradan qaldırmaq lazımdır ki, bu daimi zədələlər, deməli, yoğun bağırsağın selikli qişasının zədələnməsi, cızılması, nəcis kütlələrin çox bərk olması nəticəsində ki, maye kesi vurulur. Bu da deməli, həm yoğun bağırsağın, həm düz bağırsağın xərçənginin əmələ gəlməsinə səbəb ola bilər və ona görə də bunları da hökmən vaxtında müalicə eləmək lazımdır. Müalicəsi nədən ibarətdir? Müalicəsi qəbizliyin vaxtında üstünə düşmək, yəni ki, erkən devirdə, təzə-təzə başlayanda deməli, üstünə düşmək, həmin xəstədə, yəni qəbizliyi olan insanda bir vərdiş yaratmaq, yəni çalışıb onu gündəlik, hər gün eyni vaxt deməli, ayaq yoluna gedib bağırsaqları boşaltmağa cəhd eləmək kimi. Yəni, düzdür, burada da alimlərin fikri bir qədər ayrılır, çünki bəziləri hesab eləyirlər ki, tualetə yalnız o sıxılanda, yəni ki, artıq defikasiya çağırış olanda getmək lazımdır. Digər alimlər hesab eləyirlər ki, olsa da olmasa da gündə eyni vaxt, əsasən də bu səhər vaxtları gedib oturub, nə varsa onu boşaltmaq lazımdır. Bu elə bir vərdiş yaradır, bir beyni məcbur eləyir, stimulə eləyir ki, bağırsaqlar həmin dövrə qədər işləsin və bu da defikasiyanın deməli, normallaşması, bağırsağın peristaltikasının normallaşmasına gətirib çıxarır. Kifayət qədər maye içmək, yəni ən azından 1,5-2, mən hətta deyərdim ki, 3 litr və daha çox mayenin içilmə, qəbul olması bu imkan vermir ki, mayenin hamısı sovrulsun və nəcis kütlələri bərkiməsinə imkan vermir və bu da sürüşkənliyin yaranmasına səbəb olur. Düzgün qidalanma, qida rasionunun düzgün seçilməsi. Hökmən, bayaqlar Xaləddin müəllim də qeyd elədi ki, Afrika ölkələrində qəbizlik demək olar ki, yox səviyyəsindədir, yoxdur, rast gəlinmir. Nəyə görə? Çünki onlar bitki mənşəli qidalardan çox istifadə edirlər və bu bitki mənşəli qidaların içərisində bitki lifləri ki var, bunlar sovrulmur. Sovrulmadığına görə nəcis kütlələrin formalaşmasında iştirak eləyir, nəcis kütlələrinin çox olması, peristaltikanın artması, yəni bağırsağın mənfəzini qıcıqlandıraraq peristaltikanın artırılmasına gətirib çıxarır. Sonra onların içərisində yağlılıq olduğuna görə tam qurumaya imkan vermir, tam qurumur. Qurumadığına görə rahatlıqla sürüşüb bağırsağın mənfəzindən hərəkət eləyir və bu da deməli qəbizliyin aradan qaldırılmasına səbəb olur. Əsasən qəbizlik Avropa ölkələrindədir. Avropa ölkələrində bildiyiniz kimi insanlar çox az miqdarda qida qəbul edirlər və bunlar da əsasən tam sovrulan, həmçinin Amerikada da bu fast foodların olması, bu heç bir qalıqsız deməli, bu qidaların qəbul olunması, bu qamburgerlərdir və s. xüsusi hazırlanmış qidalardır. Bunların tamamilə sovrulması, heç bir qalıqsız deməli, sovrulması nəcis kütləsinin formalaşmasına imkan vermir, onu çətinləşdirir və təbii ki, bu da qəbizliyə
yol açacaq və təbii ki, peristaltika olmayacaq, nəzik kütləsi olmadığına görə peristaltikanın zəifləməsinə gətirib çıxaracaq ki, bu da gələcəkdə qəbizliyə yol açır. Sonra qida qəbulunun tez-tez təkrarlanması. Əgər qəbizlik varsa, onun müalicəsi üçün ən düzgün gün ərzində 5 dəfə və daha çox, ehtiyac varsa daha çox qida qəbulu az miqdarda, yəni hökmən deyil ki, birdən-birə çox yeyilsin, çox qida qəbulu da lazım deyil. 200-300 qram həcmində və yaxud da 200-300 mililitr həcmində qida qəbulu gün ərzində 5 dəfə, 6 dəfə bu da peristaltikanın aktivləşməsinə səbəb olacaq. Nəyə görə? Biz hər qida qəbulu zamanı ağız boşluğundan başlayaraq bütün yəni anal kanala qədər həzm traktında olan bütün vəzlərin ifrazatı artır. Yəni ki, bütün vəzlər öz ifraz elədiyi maddələri həzm traktına buraxırlar. Bu soklar, həzm traktının sokları bağırsaqda hərəkətin artmasına gətirib. Bu şirələr deməli, bağırsaqların hərəkətliliyinin artmasına gətirib çıxarır ki, bu bağırsağın hərəkətliliyi də qəbizliyin aradan qaldırılmasına, qəbizliyin yox olmasına, müalicəsinə gətirib çıxarır. Sonra müxtəlif mineralların çatmamazlığı, kali kimi mineralın çatmamazlığı, sonra kalsi maddəsinin çatmamazlığı da bağırsaqlarda deməli, qəbizliyin əmələ gəlməsinə gətirib çıxarır. Ona görə də qida qəbulu zamanı hökmən bu maddələr də rasiondan, yəni ki, qida qəbulu zamanı çalışıb rasionda bütün, yəni həm bitki, həm heyvani qidaların qəbuluna deməli, fikir vermək lazımdır ki, olsun və tərkibində olan Mendeleyevin dövrü sistemində olan bütün elementlərin, bütün maddələrin mümkün qədər orqanizmə daxil olmasını təmin eləmək lazımdır. Bunun üçün də qida rasionu geniş olmalıdır. Yəni, nə qədər zəngindirsə qida rasionu, nə qədər hər tərəflidirsə, o qədər deməli, qəbizlikdən siz qaçmış olursunuz və bu qida ilə lazım olan bütün maddələri qəbul edirsiniz və bu da həmin mineralların çatmamazlığı nəticəsində deməli, qəbizliyin əmələ gəlməsinin qarşısını almış olur. Ona görə bu müalicə taktikasında hökmən düzgün qidalanma, sonra mayenin qəbul olunması, yəni bir neçə dəfə təkrar edirəm ki, ola bilsin ki, tibb sahəsinə aidiyyəti olmayan insanlar da bu verilişə baxdılar və onlar da buradan özləri üçün, əsasən də bu qəbizliyi olan qəbizlikdən əziyyət çəkən insanlar özləri üçün nəsə bir şey götürsünlər ki, bu qəbizliyin vaxtında üstünə düşüb onu müalicə eləsinlər. Aktiv hərəkət, idman, qaçışdır, velosipedin sürülməsidir, idman hərəkətləridir, pres yığmadır, yəni qarın ön divar nəzərlərinin bərkitməsidir. Və həmçinin son vaxtlar qəbizliyin artmasına mən hesab eləyirəm, bu dəbin, modanın da böyük təsiri var. Uzun müddət bilirsiniz ki, bu şalvarlar lap aşağı, o, niskaya pasatka deyirlər ruslar, aşağı da yerləşir onun bel hissəsi. Və demək olar ki, qarın əzələlərini heç sıxmır bu şalvarlar. Paltar isə hökmən qarın əzələlərini sıxmalıdır və bir karkas kimi deməli, olmalıdır ki, əzələlər ona söykənərək içərdəki daxili orqanları sıxsın və lazımı qədər onların işləməsini təmin eləsin. Yəni ki, bağırsaqların peristaltikasına bu da təsir eləyir. Mən hesab edirəm ki, bu daha çox, yəni ki, bağırsaqların yəni qarını sıxan paltarlardan istifadə eləmək əsasında şalvar, yubka və s. bunlar da qəbizliyin aradan qaldırılmasına səbəb olur. Və əgər qəbizlik sizdə varsa və müalicə özünüz bu qaydalara riayət eləməklə onu müalicə eləyə bilmirsinizsə, aradan qaldıra bilmirsinizsə, burada gecikdirmədən hökmən həkimə müraciət eləmək lazımdır. Həkim tərəfindən bu hər tərəfli müayinə olunmalıdır, onun səbəbləri araşdırılıb tapılmalıdır. Əgər səbəblər aradan qaldırıla bilirsə, qaldırılmalıdır. Əgər mümkün deyilsə, artıq gecikmiş mərhələlərdə, yəni bəzən bağırsaqların genişlənməsi, uzanması varsa, burada da ehtiyac olduqda cərrahi müdaxiliyə ehtiyac olur və cərrahi yolla o uzanmış, qalınlaşmış bağırsaq kəsilib götürülür və bəzən düz bağırsağın genişlənməsi baş verir ki, bu da deməli, qəbizliyə səbəb olur və bunlar aradan qaldırılmalıdır. Ehtiyac varsa düz bağırsağın kiçildilməsi və yaxud da kəsilib götürülməsi və
deməli anastomozun qoyulması, esvari bağırsaqla, yəni ki sağlam bağırsaqlar arasında anastomozların qoyulması bu bağırsağın normal işləməsini təmin eləyir və qəbizliyi aradan qaldırmış olur. Tamamən çox sağ olun ətraflı məlumat üçün. Yəni bu biz tibb barəm üçün bu bir qədər bizim üçün məlumdur, ancaq oxucu kütləsi üçün bir qədər mücərrətdir. Yəni nə oldu? Qəbizlik, funksional orqanik pozğunluq. Funksional pozğunluq uşaq vaxtlarından başlayır. Əgər bu proses varsa, valideyn, ana, uşağı həm gastroenteroloqa, həm nevropatoloqa, endokrinoloqa göstərməlidir. Əgər bu proses düzəlmirsə, artıq proses orqanik prosesə keçirsə, yəni artıq bağırsağın uzanması, indi təəssüf ki, büyüklər müraciət edənlər belə olur ki, mamalar, analar uşağın nə yaxşı gec uşaq bezlərindən az istifadə etməsini nəzərdə tutaraq sizin dediyiniz o variant uşaqların defekasiya aktının vaxtı-vaxtına aparılmasına xüsusilə bu gün uşaqların başı kompüterə qarışır, telefona qarışır və o az hərəkətlik və daha hətta bu defekasiya aktı gəlsə də onu saxlayır, məcbur edir və beləliklə artıq beyində müəyyən nöqtələr əmələ gəlir ki, bu proses tormuzlanmalıdır. Və tormuzlanmış prosesi əlbəttə ki, bərpa eləmək qədər çətindir. Ona görə mütləq nevropatoloq, endokrinoloq, axırda gastroenteroloq cərrahə müraciət etmək məsləhətdir. Yəni, bugün qəbizlik bir problem olaraq xüsusilə gənclər arasında durur. Bunun səbəbləri dediyimiz həmin o telefonlar, kompüterlər, eyni zamanda sizin axırda qeyd elədiyiniz o geyim faktorları və qida faktorlarıdır ki, bunlar böyük rol oynayır və əfsuslar olsun ki, bu proses gənclər arasında daha çox yayılmış olur. Yəni, biz 4 nəfər burada cərrahıq. Demək olar ki, bundan bizə hər gün müraciət elənir, hər gün onlar müəyyən bir müalicə tədbirləri görmək istəyir və təəssüf ki, bunlardan bəzilərini biz məcbur oluruq əməliyyat eləmək. Çox sağ olun, ətraflı məlumat üçün sizə minnətdarlığımızı bildiririk. Komandamız aradığından. Və bu günləri ən geniş yayılmış xəstəliklərdən biri qeyri-spesifik xoralı kolit, yəni yoğun bağırsaq iltihabı xəstəliklərindən etiologiyası məlum olmayan bir patologiyadır. Bu patologiya 30 il bundan qabaq demək olar ki, az hallarda tapılardı, ildə 5-6 xəstə olardı, olmazdı. Bunların tapılması bir qədər çətinlik olurdu. Və bu gün əfsuslar olsun ki, hər gün bu xəstələrdən biz rastlaşırıq. Artıq bunlar həm cavanlaşmış, həm tezləşmiş, həm də ki, bir növ bir, elə bil ki, sürət almışdı. Əlbəttə ki, bunun etiologiyası məlum deyil. Müəyyən faktorlar rol oynayır və bu faktorların rol oynaması haqqında da bugün bizə ətraflı məlumatı tibb üzrə fəlsəfə doktoru, böyük elmişçi Topçubaşovanın Elmi Cərrahiyyə Mərkəzinin Bəhruz Musayev məlumat vericidir. Buyurun. Təşəkkür edirəm, Xərəd müəllim, mən də sizi salamlayıram. Deməli, qeyri-spesifik xoralı kolit, ilk növbədə ümumi məlumat verim. Deməli, qeyri-spesifik xoralı kolit və yaxud da xoralı kolit yoğun bağırsağın seyirli qişasının xronik iltihabıdır. Deməli, bu xəstəlik düz bağırsaqdan başlayıb, proksimala doğru yayılır. Dalğavari gedişə malikdir. Kəskinləşmə dövrləri deməli remissiyayla növbələnir. Bu xəstəlik deməli yoğun bağırsağın seyirli qişasının xoralı destruktiv dəyişiklikləri ilə xarakterizə olunur. Şəkildə gördüyümüz kimi deməli epidemiologiyasına gəldikdə bu xəstəlik müxtəlif mənbələrdə müxtəlif saylar göstərilir. Biz indi götürdüyümüz mənbədə deməli 100 min əhaliyə 50-230 hadisə təşkil edir. Xəstəlik bütün yaş qruplarına deməli əmələ gəlir, lakin bu xəstəliyin zirvə yaş həddi 20-40 yaşa təsadüf edir. Kişilərdə və qadınlarda demək olar eyni dərəcədə xəstələnirlər. Deməli, etiologiyası, Xəlid müəllim, siz dediyiniz kimi hələ tibbdə məlum deyil, lakin müxtəlif faktorlar burada rol oynadığı düşünülür. Məsələn, bunlardan immunoloji, genetik, sinir-psixiki faktorlar, allergik reaksiyalar, infeksiyalar və digər xarici amillər burada rol oynayır.
Həmin xəstəliyin kəskinləşməsində də müəyyən faktorlar qeyd olunur. Bunlar məsələn emosional, geri steroid dərmanların maddələrin qəbulu, məsəl üçün bəzi insanlarda antibiotiklərin uzun müddətli qəbulu bu xəstələrdə bu xəstəliyin kəskinləşməsində rol oynayır. Bir də ki, bu xəstəlikdə, yəni spesifik oralı kolitdə genetik meyillik də mövcuddur. Məsələn, əgər qohumlarda varsa da bu xəstəlik, digər statistikada məsələn 15 dəfə çox rast gəlinir, yəni əgər qohumlarda olursa da. Patogenezinə gəldikdə deməli ehtimal edilir ki, immun, infeksion və alimentar və digər zədələyici amillər mukozada, çünki bu adətən geri spesifik xoralı kolit ancaq selikli və selikli şahını zədələyir və burada daim iltihab proseslər baş verir. İltihab prosesi davam etdikcə selikli qişada patoloji dəyişiklər və getdikcə dərinləşir. Deməli, başlanğıcda selikli qişada xoralar və kript absesləri meydana gəlir. Sonra selikli qişa ödəmləşir və xoralar dərinləşmə nəticəsində pseudopoliplər meydana çıxır. Deməli, gec mərhələlərdə selikli qişada son mərhələ dəyişiklər baş verir. Belə ki, selikli qişa çökür, qırışlar itir, ağır dərəcəli displaziyalar görülür və bağırsaqda artıq qastrasiyalar itdikcə boru bir şəkilini alır yoğun bağırsaq. Əgər uzun müddətli bu iltihab gedişatda olursa da, hətta displaziya və xərçəngə gətirib çıxartmaq riski artır. Demək, qeyd etdiyim kimi, sol tərəfdəki şəkildə normal qastrasiya və sonra qastrasiyaların itməsi və pseudopoliplərin, kript absestlərinin və selikli qişada dəyişiklərin əmələ gəlməsi görüntüsü bu slaytda göstərilir. Deməli, təsnifata gəldikdə bir neçə təsnifat var. Deməli, bunlar lokalizasiya görə bölünür, kliniki təzahürlərinə görə bölünür və bağırsaqların selikli qişaların zədələnməsinə görə. Lokalizasiyasına görə deməli burada proktit və proktostigmoidit, ikinci deməli sol tərəfli kolit, burada yoğun bağırsaq zədələnməsi yalnız dalaq əriliyinə qədər olur və total pankolitlər deməli burada artıq dalaq əriliyindən keçir proksimala doğru bütöv yoğun bağırsaq zədələnməsi müşahidə olunur. Bunlarda deməli proktit və proktosigmoidit 30-50% hallarda rast gəlinir. Sol tərəfli kolit deməli 20-30% hallarda və pankolitlər, yəni total zədələnmələr isə 20% hallarda rast gəlinir. Deməli kliniki təzahürünə görə yüngül, orta, ağır və bağırsağın selikli qişa zədələnmələrinə görə minimal, mülayim və kəskin olur. Deməli, klinik təzahürə görə burada ishalın sayına və şiddətinə, ümumi əlamətlərdən HS-in artmasına görə Montreal klassifikasiyası mövcuddur. Bunlarda deməli, 3 yüngül, orta, ağır dərəcə qeyd etdiyim kimi. Yüngül dərəcədə deməli, gündəlik ishalın sayı 4 dəfədən az olur, az qanlı olur və yaxud da heç qan müşahidə olunmur. Ümumi əlamətlər demək olmur, hansısa anemiyadır, takikardiyadır, hərarətin olması, arıqlaması müşahidə olunmur bu xəstələrdə və HS norma daxilində olur. Bunlar 25-30% hallarda rast gəlinir. Orta dərəcədə artıq bir qədər xəstəlik kəskinləşir, belə ki, gündəlik ishalın sayı 4-5 dəfə olur, ağrılar yüngül olsa da daimi olur. Deməli, yüngül ümumi əlamətlər meydana çıxır, artıq hərarət 37,5-a qədər yüksəlir, zəif anemiya, arıqlama müşahidə olunur. Bu hallar da faiz göstəricisindən 25-30% hallarda rast gəlinir və nəhayət ağır dərəcə forması, deməli, burada ishalın artıq sutqalıq 6 dəfədən çox qanlı daimi ağrılar olur. Və ümumi deməli, əlamətlərdən artıq temperaturası hərarəti 37,5-dan yuxarı olur, taxikardiya ürək döymələri 90-dan yuxarı olur, anemiya, hemoqlobin artıq 100-dan aşağı düşür, ÇS 30-dan yuxarı olur. Deməli, bu xəstəliyin patomorfologiyasına gəldikdə zədələnmə bir qayda olaraq düz bağırsaqdan başlayır və proksimal istiqamətə qədər yayılır. Əgər proses yalnız düz bağırsaqda lokallaşırsa da, buna biz xoralı proktit deyirik, amma bu çox bir nadir hallarda olur. Adətən xəstəlik getdikcə bütün yoğun bağırsaq şöbələrini zədələyir. Deməli, kron xəstəliyindən fərqli olaraq xoralı kolitdə patoloji proses xüsusi olaraq bağırsağın, bayaq qeyd etdiyim kimi, selikli və selikli altı qişasını zədələyir.
Xoraların forması və ölçüləri fərqli olur. Kənarları hamar, dibi deməli, qazılmış kimi görünür. Geri spesifik xoralı kolit üçün əsasən bağırsaqların boylama əzəlləri istiqamətində 2-3 sırada yerləşmiş uzunla formalı xoralar xarakterikdir. Kiçik xoraların tipi təmiz, böyüklərin tipi isə bozuntulu rəngdə olur, fibroz ərklə örtülür. Düzdür, təbii ki, xoralar xoralarda perforasiya nadir hallarda olur. No, biz praktikada rast gəlmişik yoğun bağırsaq perforasiyalarına. Bağırsaqda distal deməli, istiqamətdə morfoloji dəyişikliklər getdikcə artır və 18-30% hallarda hətta qalça bağırsağın belə zədələnməsinə rast gəlirik. Bu da nə ilə əlaqəlidir? Deməli, yoğun bağırsaqdan refluks nazik bağırsağa doğru həmin iltihab mediatorların zəngin yoğun bağırsaq möhtəviyyatı iliuma doğru geri qayıdır və burada həmin iltihab törədir. Deməli, kliniki əlamətlərə gəldikdə əsasən burada 3 əsas, yəni cifikasiya aktının pozulması, hemoragik sindrom və ağrı sindromu ayırd edilir. Ağrı adətən deşici xarakterli olur. Yeməkdən hardasa 30-90 dəqiqə ərzində intensivliyi artır. Xəstəlik gedişatı artdıqca demək olar, uca bunun yeməklə əlaqəsi tamam kəsilir, ağrılar daim olur. Xəstədə həmçinin proses düz bağırsaqda başladığı üçün burada yalançı çağırışlar, yəni tenizmalar meydana çıxır. Xəstələr dəfələrlə ayaq yoluna gedir və bu da həmçinin düz bağırsaqda ağrıların meydana çıxmasını əmələ gətirir. Sonra bu xəstələrdə ümumi simptomlar da qoşulur. Belə ki, ürək bulanma, qusma, zəiflik, bədən kütləsinin azalması, hərarətinin artmasını gətirib çıxardır. Bu xəstəlik deməli tədricən başlaya bilər və yaxud da kəskin ildırım sürəti ilə başlaya bilər. Tədricən başlayan xəstəlik adətən rektal qanaxmaya gətirib çıxarda bilir və sonra proses artdıqca və bütün yoğun bağırsaq zədələdikcə həmin qanaxmalar artır, isxalın sayı artır, ağır hallarda hətta 20 dəfəyə, 30-40 dəfəyə qədər gətirir, deməli, cifikasiya aktının sayını artırır. Proktosigmoidit dedikdə həmin o əgər o nahiyədə lokallaşanda orada spazmlar əmələ gətirir. Bu da xəstədə hətta qəbzliyə gətirib çıxarda bilir. Deməli, bağırsaqdan kənar əlamətlər də bu xəstələrdə meydana çıxır. Uzun müddətdə əgər prosesdə və xəstə uzun müddət bu xəstəlikdən əziyyət çəkirsə də bunlardan məsəl üçün oynaq sindromu o cümlədən sakroileit, düyünlü eritemadır, uveitdir, xalangit, qara ciyərin piylənməsi və yaxud da sidit daşı əmələ gətirir, sidit daş xəstəlikləri, hiperkoagulyasiya əmələ gətirir. Deməli, müayinə üsullarına gəldikdə, burada mən bir qədər çox yazmışam nəyə görə? Çünki tək biz bildiyimiz kimi yoğun bağırsaq patologiyaları çoxdur və onları diferensiasiya eləmək məqsədi ilə tək, məsəl üçün biz indi həmişə qeyd edirik ki, kolonoskopiya eləməklə kifayətlənirik ki, biz bu diaqnozu qoyaq. Amma digər müayinələri aparmaqla biz bu xəstəliklə digər xəstəliklər diferensiasiya etməklə diferensiasiya edirik. Deməli, qeyd etdiyim kimi kolonoskopiya bu geri spesifik xoralı kolitdə mütləq müayinələrdən biridir. Orada həm iltihab, həm yayılma dərəcəsini, həm seyli qişada dəyişiklər dərəcəsini qiymətləndirmək olur, həmçinin biopsiya götürmək olur. Deməli, kolonoskopiyada biz hansı dəyişikləri görə bilirik? Eritemadır, səhti eroziyalar, dərin xoralar, pseudopolipləri burada müəyyənləşdirmək olur, strukturaları. Lakin kolonoskopiya hər vaxt aparmaq mümkün olmur. Bu xəstənin xəstəlikdə deməli, kəskin faza dövründə harda ki, böyük bir yoğun bağırsaqda dilatasiya olanda bu kolonoskopiya aparmaq əks göstərişdir. Çünki perforasiya gətirib çıxartmaq olur. Da, kəskin faza söndürdükdən sonra kolonoskopiyanı aparmaq mümkün olur artıq. Deməli, kolonoskopik görüntüdə belə normal kolon, soldakı şəkil, digər iki şəkil isə geri spesifik xoralı kolitin şəkildir. Deməli, bu xəstələrə həmçinin laborator müayinələri aparmaq lazımdır. Düzdür, bunlar spesifik müayinələr olmasa da, lakin bizə müəyyən qədər informasiyalar verir. İltihab haqqında malasorpsiya, anemiya və yaxud da içəyisinin artması barəsində. Məsəl üçün, o müayinələrin içərisində nəcizin əkilməsindən bağlı, nəcizin müayinəsindən bağlı bunlar bizim bu xəstəliklə infeksion diareyaları, ya bakteriyal, ya parazit inkar etmək üçün aparılır.
Ultrasəs müayinəsini məhz bu diaqnozu qoymaq üçün elə bir əhəmiyyət kəsb eləmir. Lakin bu xəstəliyin törətdiyi qaraciyərdə və yaxud da digər parenkimatoz orqanlarda dəyişikləri göstərə bilir bizə. Bayaq qeyd etdiyim kimi, əgər xəstədə kəskin fazada kolonoskopiya müayinəsini aparmaq mümkün deyilsə, bu xəstələrə biz kontrast KT müayinəsi aparırıq və bir qədər bizə informasiya verə bilir, bağırsağın deməli difuz qanlaşması, ödəmli olması barəsində bizə məlumat verir və biz elə o diaqnozu qoymaq mümkün olur. Deməli, bu xəstələrdə uzun müddətli diareya olduqda deməli, hiponatremiya, hipoxloremiya, albuminin azalması əmələ gəlir. Dediyim kimi, bayaq vurğuladığım kimi, HCS-in artması olur. Məsələn, bu xəstələrə biz rengenoloji müayinə də apara bilərik. Rengenoloji müayinədə, deməli, qeyd etdiyim kimi, axır mərhələlərdə bu xəstəliyin gedişat uzun olduqda qastrasiyaların tam itməsi, düzənməsi və su boru simptomu müəyyən edilir rengenoloji müayinədə. Deməli, bayaq qeyd etdiyim kimi, deməli, differensial diaqnostika hansı yoğun baxsan hansı patologiyalarla aparır? Məsəl üçün, əsas bizdə daha çox rast gəlinən kron xəstəliyi, işemik kolit və yaxud da bağırsağın hansısa bir infeksiyon və yaxud da radiasyon zədələnməsiylə. Deməli, kron xəstəliyində xoralar daha dərindir. Bunun nəticəsində seyli qişada daşlı küçə görüntüsü əmələ gəlir. Deməli, biopsiyada burada granulyamalar daha çox aşkarlanır və həmçinin bu xəstələri, məsəl üçün, qastroskopiya apardıqda həmin dəyişikləri, kron xəstəlikdə olan dəyişikləri mədədə və yaxud da nazik bağırsaqda da aşkarlamaq olur. Deməli, işemik kolit adətən yaşlı xəstələrdə olur və rengenoloji müayinə apardıqda bunda barmaq basıqları sindromu daha çox aşkarlanır və biopsiya götürdükdə patohistoloji işemik koliti təsdiq eləmək olur. İnfeksiyon patologiyaları gəldikdə burada differensial diaqnostikada qeyd etdiyim kimi nəcizi mikrobioloji müayinəsində də bunu differensiasiya eləmək olur. Radiasyon kolit, deməli, bunlar belə xəstələr bizə müraciət edir. Bunların mütləq anamnez topladıqda radioterapiya aldıqları aşkarlanır və biopsiya götürdükdə onların xüsusi mənzərələri olur. Deməli, epiteli atipiyası olur, fibroz və yaxud da kapilyar telangiektaziyalar aşkarlanır. Bir də deməli mən qeyd etdiyim kimi bu xəstəlik düz bağırsaqda başladığı üçün biz onu solitar rektal xoralarla differensiasiya aparmaq lazımdır. Bunların xüsusi öz yerləşmələri olur rektal xoraların və biopsiyada da dəqiq bunların diaqnozunu qoymaq olur, fərqləndirmək olur. Deməli, müalicəsinə gəldikdə bizim burada məqsədimiz nədir? Kəskin fazanı söndürmək və uzun müddətli remissiya almaqdır. Təbii ki, müalicəsinə həm konservativ, həm cərrahi tədbirlər var. Biz xəstələr təbii ki, birinci konservativ müalicələrdən başlayırıq. Burada bir mənalı xəstə pəhriz saxlamalıdır. Böyük rol oynayır burada pəhriz. Və dərman preparatlarına gəldikdə, deməli, bu xəstələr iltihab əleyhinə, biz bildiyimiz kimi bu, bütün xəstələrdə bu istifadə olunur 5 aminosalisilatlar. Bunlar sulfasalazindir, mesalazin, asalazinlərdir. Və immunosupressorlardan istifadə edirik, steroidlərdir, ciklosporinlərdir. Son indi mərhələlərdə biz bu infliximab, remikeytlərdən istifadə edirik bu xəstələrə. Təbii ki, bunlar stasionar şəraitdə olmaq şərti ilə. Xəstələrə, məsəl üçün, simptomatik müalicələrdən, spazmolitiklər, ağrı kəsicilərdən, diareya üçün dərmanlardan istifadə edirik, antibiotiklərdən istifadə edirik. Deməli, əgər bizim konservativ müalicəyə tabi olursa, bunlar remissiya düşürsə, bu uzun müddətli konservativ müalicəyə gedir. Yox, əgər konservativ müalicəyə artıq cavab yox və bu xəstəliyin getdikcə ağırlaşmaları artırsa da, belə deyim, masiv qanaxmadır, perforasiyadır, toksiki megakolondur, ya struktura keçinməzlik verir və yaxud da artıq malignizasiya aşkarlanırsa bunlarda, onda mütləq göstəriş, əməliyyat burada göstərişləri. Deməli, cərrahi müalicədən də burada, əgər xəstənin 3 mərhələyə bölmüşəm mən burada, deməli, əgər xəstənin vəziyyəti imkan verirsə, bu xəstələrə proktokolektomiya icra olunur və ilioanal anastomoz formalaşdırılır. Deməli, pouch formalaşdırılır, bunların növləri var, S-pouch, G-pouch, V-pouchlar. Yəni, bir momentli anastomoz formalaşdırılır və proktokolektomiya icra olunur.
Digər əgər artıq düz bağırsaqda geri dönməz proseslər ya strukturalar ya tamamilə divarında geri dönməz proseslər varsa bu xəstələrə ucu proktokolektomiya icra olunur və daimi ileostoma çıxardırıq. Bir də elə xəstələrimiz var ki, iki etaplı əməliyyatlar bunlara icra edirik. Kolektomiya icra olunur, ileostoma çıxarılır, düz bağırsaq hələ ki saxlanmaq şərtiylə və xəstəyə müəyyən konservativ tədbirlərə başlanılır. Müəyyən qədər müsbət effekt alandan sonra xəstə ikinci mərhələdə deməli proktokolektomiya, mukozektomiya olunur və qeyd elədiyim ilioanal anastomoz formalaşdırılır. Bu xəstələrdə deməli proqnoz nədir? Təbii ki, fəsadlardan bayaq mən qeyd elədim. Burada yerli fəsadlar məhz bağırsağa xas olan fəsadlar varsa da perforasiyadır, profuz qan axmadır, toksiki dilatasiyadır, strukturalar, polipoz, malignizasiya. Bir də var ümumi fəsadlar, hansı ki reaktiv arterit, stomatitlərdir, gepatitlərdir, bunlar mövcuddur. Proqnoza gəldikcə, əgər xəstə vaxtında həkimə müraciət eləyir və vaxtında dəqiq diaqnoz qoyulursa da bu xəstələrdə uzun müddətli remissiya almaq mümkündür və təbii ki, düzgün müalicə aparılırsa da. Yox, xəstələrdə məsəl üçün təkrar-təkrar restizivlər baş verir və 10 il bu davam eləyirsə də bu xəstələrdə displaziya və yekunda xərçəngə gətirib çıxarda bilir. Bu qədər, təşəkkür edirəm. Çox sağ olun, ətraflı məlumat verdiyinizə görə. Yəni, qeyri-spesial xoral kolit əvvəldə dediyimiz kimi ən geniş bir gün yayılmış xəstəliklərdən biridir. Onun yayılması, etiologiyası olmasa da haqqında qısa məlumat veririz, müalicəsi haqqında. Nədir, niyə bu dərəcə gəlib çata bilər bu xəstəlik? Çatmasının əsas səbəbi bəzən həkimlərdə, bəzən xəstələrdə olur. Həkimlərdə yəni düzgün onunla məşğul olmayan mütəxəssislər tərəfindən bu müalicə aparılmağa başlayır və əlbəttə ki, səhv aparılan müalicə axırda müxtəlif fəsadların yaranmasına səbəb olur və siz orada onu göstərmədiniz. Bu toksiki dilatasiyalar bundan son stadiyasıdır. Artıq bu mərhələdə bağırsaq ümumiyyətlə öz funksiyasını itirir və aidi bir kolonoskopik və yaxud da aidi bir manipulasiyadan sonra, imalədən sonra aidi bu perforasiyalar başlaya bilər. Ona görə bu xəstələr vaxtında müraciət eləməlidirlər və həkimlər də bu sahə ilə məşğul olmurlarsa da onu bilən mütəxəssislərə yönəltməlidirlər ki, bu da mütəxəssislər tərəfindən bu istəyir kron xəstəliyi olsun, yəni istəyir qeyri-spesifik xoral kolit, bunları o qədər də bir-birindən çox fərqləndirə bilmirlər və bunun müalicəsi müvafiq, ixtisaslaşmış şöbələrdə, ixtisaslaşmış həkimlər tərəfindən aparılmalıdır. Beləliklə, bugünkü çıxışımız, məncə, Eldar müəllim bir qədər, necə deyərlər, yaxşı oldu, məncə, məlumatlı oldu, ətraflı məlumatlar verildi və bu günləri həm həkim bizim həmkarlarımızı, həm xəstələrimizi düşünəndirən əsas məsələ, məsələn, perianal fistolalar, qəbizlik, qeyri-spesifik xoral kolitlər haqqında ətraflı, bəzən bunu saatlarla danışmaq olar. Amma qeyd etmək lazımdır ki, hər üç patologiya ilə ən süd ağıt sahibdir. Ən aidi sahibdir. Qəbizlikdə də işimiz tam rahat deyil, xolonkolitin müalicəsi, mürəkkəb fistulların müalicəsi, həkimlərin də çətinlik törədən sahələrdir. Onun görə də biz xahiş edərdik ki, belə xəstələr olanda bunları mütəxəssislərə göndərsinlər, mütəxəssislər tərəfindən baxılsın, müayinə olunsun. Çünki vaxtında qoyulan diaqnoz, vaxtında qoyulan müalicə, aparılan müalicə həm o həkim üçün, həm mütəxəssis üçün baş ucalığıdır. Həm də xəstələrin vaxtında sağalmasına gətirib çıxarda bilər. Ağırlaşmaların sayını azalda bilər. Yəni bu, bir daha mən bizim medical media internet televiziyada öz minnətdarlığımı bildirirəm kollektivimiz adından. Belə bir şərait yaratdılar bizə ki, biz burada əhalinin marifləndirilməsi üçün, həmkarlarımıza müəyyən məlumatlar vermək üçün şərait yaratdı. Və əlbəttə ki, bu bizim birliyimiz, bu bizim əlaqələrimiz gələcəkdə inkişaf olunacaqdır. Və sizə öz kollektivimiz adından, buradakı yoldaşlar adından minnətdarımızı bildiririk. Çox sağ olun, çox sağ olun gələn görüşlərə kimi. Yəqin ki, tezliklə bu görüşlərimiz bir də olacaq. Yenə biz bu auditoriyada biz koloproktologiyanın bilinməyən digər mövzuları haqqında ətraflı məlumat verəcəyik. Çox sağ olun.